İlk öncə hamınızı salamlayıram. Bugünkü tədbirimiz Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının xətti ilə İnsan Hüquqları və Maarifçilik İctimai Birliyinin səmərəli bələdiyyə idarə etməsində və qərarların qabulunda qeyri-hökumət təşkilatlarının rolunun gücləndirilməsi mövzusundadır. Tədbirimizin tərəfdaşları Sumqayıt Şəhər Bələdiyyəsi, Corat Qəsəbə Bələdiyyəsi və Hacı Zeynalabdin Tağıyev Qəsəbə Bələdiyyələridir. Bundan öncə bizim bir tədbirimiz Bakı şəhərində keçirildi aprel ayının 15-də və həmən tədbirdə biz Bakı şəhərimizdə 5 bələdiyyəni əhatə etdik. Deməli, Nəsimi, Nərimanov, Binəqədi, Səbayəl və Yasamal bələdiyyələrini. Yəni, eyni mövzular üzrə tədbirimiz keçirilir və bu günləri də yenə həmən mövzunu davam etdiririk və təşəkkür edirəm ki, Sumqayıt Şəhər Bələdiyyəsinə bu tədbirin təşkilində bizə çox böyük dəstək verir. Xüsusilə bələdiyyənin icra aparatının rəhbəri, hörmətli icraçı katib Akif müəllim Kərimova və o cümlədən Corat Bələdiyyəsinin rəhbərliyinə və Hazreti Tağıyev qəsəbəsinin bələdiyyə rəhbərliyi də tədbirdə iştirak eləməli idi. Güman ki, gəlib iştirak edəcək təmsilçiləri var. Bizim tədbirimizin mahiyyətində o idi ki, tədbirdə həm bələdiyyə üzvləri, bələdiyyə rəhbərləri, məhəllə komitələrinin təmsilçiləri, qeyri-hökumət təşkilatlarının təmsilçiləri birgə iştirak eləsin və səmərəli bələdiyyə idarə etməsində vətəndaş cəmiyyətinin rolunun artırılmasını bir müzakirə edək və bu müzakirə nəticəsində özümüz üçün ən azı öyrənək ki, bu bizə nə verə bilər? Hansı sahələrdə vətəndaş cəmiyyəti ilə bələdiyyələrin əlaqələrinin gücləndirilməsi daha vacibdir və bu vaciblikdən doğan nəticə etibarilə tapa biləcəyimiz effekt nədir? Bilirik ki, mən Sumqayıt Şəhər Bələdiyyəsinin bir neçə tədbir keçmişəm. Təqribən əməkdaşlığımız 2007-ci ildən üzvləri davam edir. Və bilirik ki, Sumqayıt Şəhər Bələdiyyəsi Azərbaycanda nümunəvi bələdiyyələrdən biridir. Bütün parametrlərinə görə bu uyğun gəlir. Bir haşiyə çıxım ki, Bakı bələdiyyələrinin rəhbərlərindən biri ilə söhbətdə dedim ki, bəs sizi təmsil edən məhəllə komitələrinin nümayəndələri də tədbirimizə qatılsın və mənə qayıb dedi ki, biz məhəllə komitələrini ləğv eləmişik. Halbuki bu qanunda öz əksini tapmış məsələdir və əgər bir bələdiyyə sədri bu qanunu necə ləğv eləyir, bunu bilmirik. Amma Sumqayıt Şəhər Bələdiyyəsinin bildiyimiz kimi 127 məhəllə komitəsi var və bu günləri onların aktivliyi də göz önündədir və bu hiss olunur ki, bələdiyyənin fəaliyyətində müsbət dinamika yaradır. Bələdiyyənin fəaliyyətində idarə etməni biraz da asanlaşdırır. Bələdiyyənin əhali ilə, seçicilərlə, vətəndaşlarla əlaqələrinin möhkəmlənməsinə xidmət edir. Eyni zamanda müxtəlif layihələr həyata keçirdilər ki, və o layihələrdən biri ilə mən sonuncu görüşümüzdə, Akif müəllimlə görüşündə tanış oldum. Sumqayıt Bələdiyyəsinin vətəndaşlara xidmət mərkəzinin konsepsiyası. Bu, asan xidmət deməkdir bu, bələdiyyənin göstərə biləcəyi asan xidmət. Və mən bu konsepsiya ilə tanış olanda doğrudan da mahiyyət etibarilə çox məzmunlu bir konsepsiya ilə tanış olduğumu zənn etdim və hesab edirəm ki, doğrudan da belədir. Bizim əslində tədbirlərimizin mahiyyətindən doğan bir məsələ də bundan ibarətdir ki, biz bu tip tədbirlərlə müsbət fəaliyyəti təbliğ etmək istəyirik. Bizim hazırda tədbirimiz çəkilişi aparılır, bu disklər formasında bizdə hazırlanacaq. Yəni, və bu hazırlanandan sonra digər bələdiyyələrə də biz bunu təqdim etməyə cəhd edəcəyik. Eyni zamanda bələdiyyələrə fəaliyyətinə inzibati nəzarəti həyata keçirdən bələdiyyələrlə iş mərkəzinə də bu məlumatları, bu çəkilişləri təqdim edəcəyik ki, bu fəaliyyət genişlənsin. Qeyri-hökumət təşkilatları ilə, vətəndaş cəmiyyətinin müxtəlif sektorları ilə əlaqələr qurmaqda bələdiyyələr həm də özləri maraqlı olsun və niyə görə maraqlı olsun? Ona görə maraqlı olsun ki, bu bələdiyyələrin həm büdcə vəsaitlərinin artırılmasına, həm yeni büdcə maliyyə mənbələrinin tapılmasına, həm torpaqların səmərəli idarə olunmasına, həm bələdiyyənin kadr potensialının daha da böyük şəkildə, daha da ciddi şəkildə formalaşmasına xidmət edə bilər. Və biz bu mövzular üzrə, mən çox danışmaq istəməyəcəm, təbii ki, mövzu üzrə bizim məruzəçimiz var, ekspertimiz var.
təşkilatın sədr mağını, layihənin eksperti hüquqşünas Qara Əliyev çıxış edəcək bu mövzuda, yəni məruzə olaraq mən ümumi bir layihə haqqında və tədbir haqqında bir məlumat vermək istədim. Bizim tədbirimizdə dediyim kimi, yəni həm bələdiyyənin nümayəndələri iştirak edirlər və artıq onları təqdim elədim. Bizim qeyri-hökumət təşkilatlarının rəhbərlərindən iştirak edir. Ramilə xanım Eminli, Azərbaycanlılar Beynəlxalq Arenada təşkilatının sədridir. Azərbaycanı üç dildə çıxan bir jurnalın baş redaktorudur. Həm rusca, ingiliscə və Azərbaycan dilində çıxan bir jurnalın baş redaktorudur. Həm də Azərbaycanı çox müsbət mənada təbliğ edə bilirlər. O cümlədən bizim Eyvaz müəllim iştirak edir, Qocayev, Sumqayıt Xəbər portalının təsisçi və rəhbəri. Qızıl Arpara Cəmiyyətinin Sumqayıt bölməsinin rəhbəri Mətanət xanım iştirak edir. Yəni bu adamlar hər biri sizin tanıdıqlarınız adamlardır və Sumqayıtın ictimai həyatında həmişə faaldırlar, həmişə öndə gedirlər. Hesab edirik ki, bu günkü tədbirimizdə də müəyyən bu mövzular ətrafında öz dəyərli fikirlərimizi ilə bölüşəcəklər və bizim ictimai müzakirə mövzusu olaraq qeyd etmədiyimiz yeni bir mövzular çıxa bilər ortaya və biz bu mövzuların da hamısını komplektləşdirib, bir təkliflər paketi halinə salıb, çox istəyərdik ki, həm müvafiq dövlət strukturlarına, həm bələdiyyələrin özlərinə, həm də ki, bələdiyyələr assosiasiyasına təqdim edək ki, bələdiyyələrlə vətəndaş cəmiyyətinin istiqları arasında rabitənin, əlaqənin gücləndirilməsi üçün daha hansı addımlar atmaq olur. Çox sağ olun, təşəkkür edirəm. Mən ilk çıxış üçün sözü verirəm layihənin ekspertinə və bu layihə mövzu haqqında bir məruzə etsin, ondan sonra fikirlərinizi qalın. Bizim mövzumuz kifayət qədər aktual olan bir mövzudur. Bilirsiniz ki, son dövrlərdə inzibati idarə etmə olsun, yerli bələdiyyə idarə etməsi olsun, yeni keyfiyyətdə idarə etmənin təşkili məsələləri ön plana çıxıb. Yəni, əgər biz bugünə qədər idarə etmədən söhbət edirdisə, government anlayışından söhbət edirsə, indi artıq governance-da, yəni yeni keyfiyyətdə idarə etmə. Türklərinin yönəticimdir, Azərbaycanca ekvivalent termin yoxdur, ona görə mən governance anlayışına istifadə edirəm. Governance anlayışı nə deməkdir? Yəni, bir idarə etmənin subyekti olurdu, bir də idarə etmənin obyekti olurdu. Yəni, obyekt, subyekt, bunlar ikisi də muxtar şəkildə, avtonom şəkildə fəaliyyət göstərir. Amma indi yeni dövrü 21-ci əsrin idarə etməsi belədir ki, idarə etmənin obyekti olan şəxslər, yəni vətəndaşlar, bələdiyyənin ərazisində yaşayan insanlar özləri də bələdiyyənin idarə etməsində iştirak edir. Yəni, bələdiyyə idarə etməsinin obyekti, bələdiyyə idarə etməsinin subyekti ilə birlikdə idarə etmə prosesini həyata keçirir. Bu artıq yeni, bu modern model, yeni keyfiyyətdə modeldir. Bu, deməli, bu modelin həyata keçirilməsi üçün bizdə də müvafiq qanunvericilik bazası hazırlanmağa başladı. Bilirsiniz ki, Azərbaycanın belə çox da bələdiyyəçilik ənənələri yoxdur. Yəni, bunun normativ bazası 1995-ci il 12 noyabr konstitusiyası ilə bunun əsası qoyuldu. Daha sonra 99-cu il 2 iyul bələdiyyələrin statusu haqqında qanun qəbul olundu. Və deməli, inzibati idarə etmə sahəsində, eləcə də bələdiyyə idarə etmə sahəsində vətəndaşların müraciət etmək formasında iştirakını təmin etmək məqsədi ilə bilirsiniz ki, vətəndaşların müraciətinə baxılması haqqında qanun qəbul olmuşdu, sonra informasiya sorğusu, informasiya əldə etmək haqqında qanun qəbul olmuşdu. Bələdiyyələrin statusu haqqında qanunda bilirsiniz, yerli rəy sorğusunun keçirilməsi məsələləri qoyulmuşdu. Təbii ki, bu məsələlər vətəndaşların bələdiyyə idarə etməsində bu və ya digər dərəcədə iştirak etməsi üçün vacib mexanizmlərdir. Amma mən hesab edirəm ki, ən vacib mexanizmlər, yəni ictimai iştirakçılığın təmin olunması ən vacib mexanizmdir. 2013-cü ilin noyabrında ictimai iştirakçılığı haqqında qanun oldu. Həmin qanun bilirsiniz ki, iyunun 1-dən başlayaraq, 2014-cü il iyunun 1-dən qüvvəyə minəcək və bu qanun bələdiyyələrin inkişafı üçün son dərəcə geniş üfüqlər açacaq. Bu qanun ilk növbədə ona imkan verəcək ki, bələdiyyələr vətəndaşların, ictimaiyyətin nümayəndələrinin, qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyətinin digər elementlərinin resurslarından istifadə edə bilsin. Onlar da bu prosesdə iştirak edə bilsin. Bu çox vacib bir məsələdir. Və bu mexanizmadan bütün dünyada istifadə olunur, Avropada istifadə olunur, Azərbaycandan da 2014-cü ilin iyunun 1-dən başlayaraq istifadə olunmağa başlayır.
Bilirsiniz ki, bələdiyyə bəzən olur ki, biz şikayətlənirik ki, bələdiyyənin resursları məhduddur, bələdiyyənin maliyyə imkanları məhdud olub. Bu bir çox hallarda nə ilə bağlıdır? Məsələn, bələdiyyə vergi sistemini düzgün təşkil edə bilmir. Niyə görə düzgün təşkil edə bilmir? Çünki bilirsiniz ki, konstitusiya bələdiyyələrə ümumi yığıncaqda bilirsiniz ki, vergilərin dərəcələrini müəyyən etmək, vergi siyasətini həyata keçirmək üçün müəyyən səlahiyyətlər verir. Amma vətəndaşın bu vergilərdən xəbəri yoxdur. Vətəndaş bu vergilərin təyin olunması haqqında qərarlardan ən yaxşı halda heç xəbəri olmur. Heç ona dərk eləmir, heç məlumatı da olur. Və yaxud bələdiyyə büdcəsinin formalaşdırılması. Bilirsiniz ki, dünya ölkələrində belədir ki, bələdiyyə demək olar ki, öz hüququn naturasına görə, təbiətinə görə biraz qeyri-hökumət təşkilatlarına oxşuyur, biraz da sahibkarlıq subyektlərinə oxşuyur. Yəni, bunların hamısını cəhətlərini özündə birləşdirir. Məsəl üçün, biz icra hakimiyyətinin xüsusiyyətləri ilə bələdiyyənin xüsusiyyətlərini belə fərqləndiririk ki, deyək ki, icra hakimiyyəti biraz trafaret fəaliyyətdir, biraz standart fəaliyyətdir. Amma bələdiyyəçilik biraz yaradıcı kreativlik tələb edir, biraz yaradıcılıq tələb edir. Yəni, bələdiyyə rəhbərliyi edən şəxs, bələdiyyə işini təşkil edən şəxs biraz sahibkarlıq bacarıqlarına malik olan şəxs olmalıdır. Biraz, belə deyək ki, qeyri-hökumət təşkilatları ilə işləmək bacarıq olan bir şəxs olmalıdır. Yəni, kreativ xarakterli insan olmalıdır. Ona görə də bu məsələlərin həyata keçirilməsi üçün bələdiyyələrə qeyri-hökumət təşkilatlarının təcrübəsindən, praktikasından istifadə eləmək son dərəcə vacib məsələdir. Mən indi ayrı-ayrı məsələlərə toxunacağım, burada danışacağım, ictimai iştirakçılıq haqqında qanunun müəyyən elədiyi mexanizmlər haqqında danışacağım. Həmin mexanizmlərdən bələdiyyələr necə istifadə edə bilərlər? Məsələn, birincisi, ictimai şuraların yaradılması. Bilirsiniz ki, bu qanunun çərçivəsində bələdiyyələrin nəzdində ictimai şuraların yaradılması nəzərdə tutulur. Həmin ictimai şuraların tərkibində bilirsiniz ki, qeyri-hökumət təşkilatları, ərazidəki vətəndaşlar, ayrı-ayrı şəxslər iştirak edəcək. Özdə mən burada bir mütərəqqi bir cəhəti mən qeyd edeyim. Həmin ictimai şuralarda 16 yaşına çatmış 16 yaşına çatmış şəxslər, vətəndaşlarımız iştirak edə biləcəklər. Yəni bilirsiniz ki, bizdə vətəndaşların dövlət həyatında iştirak eləməsi, aktiv seçki hüququ bilirsiniz ki, 18 yaşdan başlayır. Ancaq ki, ictimai iştirakçılıq haqqında qanunda 16 yaşına çatmış vətəndaşların da, yeni yetmələrin də ictimai şuralarda iştirak etməsi nəzərdə tutulub. Yəni, bu ona imkan verəcək ki, bir yeni bir nəsil formalaşacaq, yeni bir gənclik formalaşacaq ki, onlar artıq hələ uşaqlıq dövründən, yeni yetməlik dövründən bələdiyyəçiliyin anlayışı, bələdiyyəçilik haqqında geniş təsəvvürə malik olacaqlar. Artıq onların empirik bilikləri olacaq bu sahədə. Digər bir məsələ, bilirsiniz ki, ictimai dinləmələrin keçirilməsi. Bilirsiniz ki, bələdiyyələrin qərarları, ümumiyyətlə, bələdiyyələrin qəbul elədiyi aqlar bir çox hallarda heç vətəndaşlara gedib çatmır. Vətəndaşlara o mənada gedib çatmış, ya bundan xəbəri olmur, ya xəbəri olur, onu dərk eləmir, ya da biraz ona nihilist yanaşır. Bələdiyyə büdcəsinin formalaşması, niyə görə vətəndaşlar bir çox hallarda bələdiyyə vergilərini verməkdən? Ümumiyyətlə, mən çox az eşitmişəm ki, bələdiyyələr yəni, vergi məsələsini onlar üçün ayırmış, o 4 növ vergini özləri yığırlar. Yəni, yığanda da biraz vətəndaşlar ona nihilist yanaşırlar. Niyə görə nihilist yanaşırlar? Ona görə ki, bilirsiniz, şəffaflıq problemi var. Yəni, əgər şəffaflıq təmin olunarsa, vətəndaş bilir ki, bunun verdiyi pul, verdiyi məbləğ hara gedib çıxacaq? Necə xərclənəcək? Bələdiyyə büdcəsi maliyyəsi necə formalaşacaq? Belə olan təqdirdə o bələdiyyənin büdcəsinin formalaşmasında artıq çəkinməyəcək. O lazım olan vergilərin vaxtında ödəyəcək, lazım olan yığımları verəcək. Bununla yanaşı, bələdiyyə qərarlarının icra olunması məsələsi. Məsəl üçün, vətəndaş ictimai dinləmələr olsun, sonra hüquqi haqlar barədə təkliflərin verilməsi olsun, yazılı məsləhətləşmə olsun. Bütün bu mexanizmlər ona imkan verəcək ki, vətəndaşlar bələdiyyələrin aqlarının qəbul olması prosesində iştirak eləsin. Ya indi aktiv formada iştirak edir, öz təklifləri ilə çıxış edir, müəyyən təkliflər irəli sürür, ya da pasiv formada olsun, ən azından hüquqi maarifləndirmə aparılmış olacaq, ən azından bələdiyyənin aqlarının xəbəri olmuş olacaq. Bilirsiniz ki, normativ hüquqi aqlar haqqında konstitusiya qanunu bələdiyyələrə normativ xarakterli aqlar qəbul etmək səlahiyyəti verir. Yəni, bələdiyyələr müəyyən bir ərazidir, bələdiyyə ərazisində dəfələrlə istifadə olunmaq üçün özündə norma əhsiyyələtdirən aqlar qəbul edir. Bilirsiniz ki,
hər bir normativ hüquqi aktda, normativ xarakterli aktda müəyyən normografiya tələbləri var. Yəni çox vaxt bələdiyyələr heç bunu hazırlaya bilmirlər. Bu da normal haldır. Çünki bələdiyyə seçkili orqandır. Yəni bələdiyyə üzvləri hüquqşünas olmaya bilər. Bu məcburi halda idi. Onlar reputasiyasına görə, nüfuzuna görə, müəyyən şəxsi keyfiyyətlərinə görə bələdiyyə ərazisindən seçilirlər. Belə olan halda onların o açıq danışaq ki, o qədər vəsaiti də olmur ki, müəyyən normografiya xidmətlərindən istifadə eləsinlər, müəyyən ekspertləri cəlb eləsinlər. Və belə olan halda elə qeyri-hökumət təşkilatları var ki, sırf onlar qanun yaradıcılığı ilə bağlı fəaliyyətlə məşğul olurlar. Sırf qanunvericilik texnikası ilə bağlı onların zəruri keyfiyyətlərə malik olan mütəxəssisləri var. Və belə olan təqdirdə bələdiyyələr həmin qeyri-hökumət təşkilatlarının belə deyək, imkanlarına istifadə edəcəklər. Və yaxud burada rəy sorğusunun keçirilməsi var. İctimai şuralar bilirsiniz ki, rəy sorğusu ictimai iştirakçılar haqqında qanunda nəzərdə tutulub ki, həmin ərazidə rəy sorğuları keçirə biləcəklər və ictimaiyyətin belə deyək də problemləri ilə, onları maraqlandıran məsələlərlə, onlar üçün aktual olan problemlərlə bağlı müəyyən anketlər, anketləşdirmələr həyata keçirə biləcəklər. Bilirsiniz ki, həmin səlahiyyət 99-cu il bələdiyyələrin statusu haqqında qanuna görə bələdiyyələrin özünə də verilir. Amma problem ondan ibarətdir ki, bu rəy sorğularının effektiv şəkildə keçirilməsi üçün, lazımi nəticələri verə bilməsi üçün onlar müəyyən sosioloji bilikləri olan, sosioloji sorğu vərdişləri olan insanlar tərəfindən keçirilməlidir. Hələ keçirilməsi də azdır, həmin əldə olan informasiyanın emal olunması, ondan lazımi nəticələr çıxarılması üçün də müəyyən vəsait lazımdır, müəyyən ekspert bilikləri lazımdır. Belə olan təqdirdə, belə deyək də, bu funksiyaları artıq ictimai şuralar nəzdində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları həyata keçirmiş olacaqdır. Yəni, belə götürəndə bələdiyyələrin üzərindən mühüm bir yük götürülmüş olacaq. Yəni, bələdiyyə, artıq qeyri-hökumət təşkilatları bələdiyyələrlə bu yerli idarə etmə işini paylaşmış olacaqlar. Burada bu prosesdə artıq qeyri-hökumət təşkilatları da iştirak eləmiş olacaqlar. Bilirsiniz ki, burada digər mexanizmlər nəzərdə tutulub. Məsələn, mən ictimai rəyin öyrənilməsindən danışdım, ictimai dinləmələr, yığıncaqlar keçiriləcək, həmin yığıncaqlarda bələdiyyə üzvləri ilə yanaşıq, qeyri-hökumət təşkilatlarının nümayəndələri, həmin bələdiyyə ərazisində yaşayan vətəndaşlar da iştirak edəcəklər. Onlar da qərarların qəbul olunması prosesində öz təklifləri ilə çıxış edəcəklər. Və yaxud yazılı məsləhətləşmə, yəni hüquqi aktların qəbul olunması zamanı, bələdiyyə aktlarının belə deyək də, hazırlanması zamanı qeyri-hökumət təşkilatlarının nümayəndələri də burada iştirak edəcəklər. Biz ki, yerli özün idarə etmədə ümumiyyətlə ictimai iştirakçılığın təmin olunması, bu qanunun tətbiq edilməsi bələdiyyələrə nə verəcək? Bələdiyyələr üçün bunun nə kimi əhəmiyyəti var? Birincisi, vətəndaşlar bələdiyyələrin qəbul elədiyi aqların qəbul olmasına iştirak eləməklə, həmin aqların qəbul olması prosesində öz töhfəsini verməklə, o aqları özünkü hesab edəcək. Yəni, bilirsiniz ki, bələdiyyə özü müstəqim demokratiyanın, birbaşa demokratiyanın vacib atributlarından biridir. Yəni, belə bir adətən konstitusionalistlər onu belə bir ifadə işlədirlər ki, idarə etmə, xalq demokratiya ümumiyyətlə bələdiyyələrdən başlayır. Bələdiyyələr demokratiyanın birinci belə deyək, etapıdır. Yəni, səmərəli bələdiyyə idarə etməsi olsun, digər idarə etmə sahələri olsun, praktika onu deməyə imkan verir ki, vətəndaşlar qərarların qəbul olması prosesində nə qədər yaxından iştirak edirlərsə, o qərarların qəbul həyata keçirilməsi prosesi o qədər rahat olur. Birincisi, mənimsəmiş olurlar, ikincisi, həmin qərarları öz qərarları hesab edəmiş olurlar. İkincisi, ictimaiyyətin nəbzini, sosial sifarişi öyrənmək üçün bayaq rəy sorğusundan mən danışdım. Bələdiyyələr ictimaiyyətin nümayəndələrinin, ictimai şura vasitəsilə qeyri-hökumət təşkilatlarının, ictimai birliklərin resurslarından istifadə eləmiş olacaqlar. Sonra korrupsiyanın, sui-istifadə halları, yəni bu kimi neqativ halların aradan qaldırılmasında, şəffaflığın təmin olunmasında bilirsiniz ki, ictimaiyyətin iştirakı son dərəcə vacib məsələdir. Sonra bələdiyyə büdcəsinin icra olunmasına, bələdiyyəyə nəzarət məsələlərinin təmin olunmasına son dərəcə böyük əhəmiyyət olacaq. Bilirsiniz ki, bugün bələdiyyələrin fəaliyyətinə Ədliyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən Mədar müəllim qeyd elədi. Bələdiyyələrlə iş üzrə mərkəz nəzarət edir. Eyni zamanda Milli Məclis qarşısında bələdiyyələr hesabat verirlər. Yəni, dövlət nəzarəti, bələdiyyələrin fəaliyyətindən dövlət nəzarətinin kifayət qədər effektiv mexanizmləri konstitusiyamızda və müvafiq sahəvi qanunvericilik aktlarda öz əksini tapıb. Amma ictimaiyyətin
belə deyək də, bələdiyyə ərazisində yaşayan insanların, vətəndaşların bələdiyyənin fəaliyyətinə effektiv nəzarətin həyata keçirilməsi mexanizmaları yox idi. Bu mexanizmalar artıq demək olar ki, ictimai iştirakçılıq haqqında qanunda nəzərdə tutulan mexanizmlərin tətbiq olunması ilə bu problem öz həllini tapmış olacaq. Digər bir məsələ, deməli, bələdiyyələr bayaq qeyd elədiyim kimi vətəndaş cəmiyyəti institutlarının imkanlarından yararlana biləcəklər. Bələdiyyələrlə deməli ictimai birliklər arasında, vətəndaş cəmiyyəti nümayəndələri arasında dialoq təmin olunacaq. Yəni elə məsələlər var ki, o məsələlərdə deyək ki, qeyri-hökumət təşkilatları özləri də bələdiyyələrin resurslarından istifadə edə bilirlər. Elə məsələlər var ki, bələdiyyələr özləri qeyri-hökumət təşkilatlarının resurslarından istifadə edə biləcəklər. Ona görə də mən hesab edirəm ki, bu qanunun özünün tətbiq olunmasında, bu qanunun tətbiqinə irəli gələn məsələlərin həll olunmasında bələdiyyələr özləri də maraqlı olmalıdırlar. Məsələn, nə baxımdan maraqlı olmalıdır? Deyək ki, bugün biz baxırıq ki, bir çox bələdiyyələrin heç internet saytı yoxdur. Halbuki ictimai iştirakçılıq haqqında qanun diktə edir ki, tələb edir ki, ictimai şuraların yaradılmasının elanın verilməsi, onun belə deyək də, təşkil olunması məsələsi bilavasitə internet saytlarından keçir. Yəni, bələdiyyə deyək ki, ictimai şura birisi 2 ildən bir yaradılıb, bələdiyyə birincisi, öz internet saytında ictimai şuranın yaradılması haqqında elan verməlidir. Orada vətəndaşlar qeyri-hökumət təşkilatları müraciət eləməlidir. Yəni, bütün bu prosesin təşkil olunması, qanunun tətbiq olunması bələdiyyələrin kiber resurslara çıxışından keçir. Eyni zamanda birisi ki, artıq ənənəvi, o tradisyon kütləvi informasiya vasitələri demək olar ki, keçən əsrdə qaldı. Artıq sosial mediyadan, sosial kütləvi informasiya vasitələrindən istifadə olunur. Bunlar yaxşı olardı ki, bələdiyyələr də sosial şəbəkələrin resurslarından istifadə eləsinlər. Yəni, bu həm imkan yaradacaq ki, bələdiyyələr öz fəaliyyəti haqqında mütəmadi olaraq ictimaiyyəti məlumatlandırmaq üçün media imkanları əldə etsinlər. Həm də ki, bələdiyyə ərazisində yaşayan vətəndaşların təkliflərini, onların müraciətlərini, qeyri-hökumət təşkilatlarının təkliflərini operativ şəkildə əldə edə bilsinlər. Bugün bizim keçirdiyimiz tədbirin mövzusu kifayət qədər yəni, aktual bir məsələdir. Kifayət qədər gündəmdə olan bir məsələdir. Mən hesab edirəm ki, şəffaflığın təmin olması, korrupsiya və digər negativ hallara qarşı mübarizənin aparılması birinci növbədə hər birimizin borcudur. İstər dövlət orqanları olsun, istəyir bələdiyyələr olsun, istəyir vətəndaşlar olsun. Bu baxımdan dediklərimizin təmin olunması üçün ictimai iştirakçılıq haqqında qanunun tətbiq olunması olduqca mühüm əhəmiyyət kəsb edir. Yəni, bu qanun demək olar ki, Montesquieu-nun dediyi kimi ruhu ilə tətbiq olunarsa, tam hərfi ilə tətbiq olunarsa, korrupsiyaya qarşı mübarizədə, şəffaflığın təmin olunması sahəsində belə deyək ki, dövlətimiz, respublikamız kifayət qədər böyük bir məsafə qət eləmiş olacaq. Bir daha mən təşəkkür edirəm sizə diqqətinizə görə, minnətdarlığımı bildirəm sizə. Mən hesab edirəm ki, hər bir bələdiyyə üzvü, hər bir bələdiyyəçi bu qanunla mən tövsiyə edərdim ki, tanış olsun. Bu qanunun imkanlarına bələd olsun. Çox sağ olun. Sağ olun, qayrımədim. Deməli, çox maraqlı bir məruzə elədir və hesab edirəm ki, mövzularımız müəyyən mənada da bu məruzədə əhatə olundur. Tədbirimiz hesab edirəm ki, hər birinizin maraq dairəsindədir. Bu cümlədən də dediyimiz kimi həm də digər bələdiyyələrin öyrənə biləcəyi mövzular baxımından nəsə bir yeni bir şey müzakirə edib ortaya çıxarda bilərsə və bunu gələcəkdə o bələdiyyələrdə tətbiq edərsə, bu bizdə bütünlükdə Azərbaycan cəmiyyətinin inkişafına verilən bir töhfə olar. Çünki tədbirimizdə mən iştirakçıların bəzilərini qeyd elədim, amma bəzilərini qeyd eləmədim. Namiq Məmmədli iştirak edir, Sabah İnamla qəzetinin baş redaktorudur. Bizim gənc ziyalımız və şairə Günel xanım
Eyvazlı, hoş gəlmişsin, iştirak edir. Və o cümlədən də dediyim kimi, bütün biz nəzərdə tutduğumuz Sumqayıda aid olan hər üç bələdiyyənin rəhbərliyi bugünkü tədbirimizdə təmsil olunur. Onların da hər birinə bir daha təşəkkür edirik ki, bu məsələdə bizə dəstək verdilər ki, bu məsələ müzakirəyə çıxsın. Həm də bu bir eyni zamanda da bələdiyyələrin özlərinin bu məsələdə maraqlı olmasından irəli gəlir. Və dediyim kimi, biz Sumqayıt bələdiyyəsi ilə bir neçə tədbir həyata keçmişik və hər dəfə Sumqayıt bələdiyyəsində yeni bir inkişafın, hər tədbirimizdən öncə görüşümüzdə yeni bir inkişafın şahidi olmuş. Bu baxımdan da bu həm də qeyri-vətəndaş cəmiyyətinin mariflənməsinə və əldə elədiyi, uğur qazanmış bələdiyyələrdə əldə etdiyi təcrübənin digər bələdiyyələrə transfer olmasına təkan verən bir amildir. Bizim məruzəmiz bitdi və bu məruzə ətrafında sizdə olan ictimai müzakirə mövzuları ilə bağlı fikir istəyərdik ki, fikir mübadiləsi olsun və bizim həm qeyri-hökumət təşkilatlarının rəhbərləri, həm digər ziyalılarımız, o cümlədən məhəllə komitələrinin üzvləri, bələdiyyə nümayəndələri fikirlərini desələr çox gözəl olur. Arenada ictimai birliyiniz tədir, Ramilə Emirli. Hər birinizi salamlayıram. Rafael müəllim o cür gözəl doğumlu informasiya verdi ki, yəni sırf mən müqayisə eləmək istəyirdim Azərbaycan və Türkiyə qardaş ölkənin Azərbaycan bələdiyyələri. Ondan əvvəl ilk öncə onu qeyd etmək istəyirəm ki, yəni hər bir rayonda belə bir mexanizmlərin və belə bir yığıncaqları bələdiyyələr təşkil edəsə, yəni həm vətəndaşlarla bələdiyyələr arasındakı münasibətlər, həm onların problemləri, həm kökdə dayanan o büdcə məsələləri, yəni hər onunla biləcək səviyyədə ola bilər. Çünki belə bir tədbirlərin təşkil olunması həm bələdiyyələr, həm də vətəndaşlar üçün məqsəd yönlüdür. Mən Rafael müəllimin dediklərinə əlavə olaraq Türkiyə və Azərbaycan bələdiyyələri arasındakı müqayisəni etmək istəyirəm. Məsəl üçün, götürək Azərbaycanda olan bəzi rayon bələdiyyələrini. O bələdiyyələrdəki hansı ki torpaq satışından başqa heç bir fəaliyyətləri yoxdur. Torpaq satışı və onlara gələn büdcə. Bu büdcədən əlavə onlara heç bir yəni gəlir-gəlmir. Və sonra isə bu torpaq satışı qurtarır və onların maliyyə mənbəyi olmur və oturub fikirləşirlər ki, biz bu maliyyə mənbəyini haradan və necə əldə edək. Lakin Türkiyədə adi mənim Bursa'da olan Yıldırım Bələdiyyəsini misal gətirmək istəyirəm. Yıldırım Bələdiyyəsindən bələdiyyə sədirləri torpaq sahəsi təşkil edirlər, ora vəsait qoyurlar və orada hansısa bir otel inşa edirlər və onlar həm öz işçilərini, həm o ərazidə yaşayan vətəndaşlarını həmin vəsait vəzifəsilə problemlərini həll edirlər, həm də öz büdcələrinə gəlir gətirirlər. Lakin bizdəki bələdiyyələrin, rayon bələdiyyələrinin əksəriyyətində isə belə hallar yoxdur. Yəni, mən çox istəyərdim ki, rayon bələdiyyələri təkcə torpaq satışı ilə deyil, həm də vətəndaşlarla təmasa girib, onlarla olsun GHT təşkilatları ilə hansısa bir tədbirlər keçirmək tədbirlər keçirə bilsinlər. Məsəl üçün, ətraf mühitin mühafizəsi bununla bağlı, yaxud da ki, az təminatlı ailələrə dəstək. Bax, belə bir kiçik də olsa, yəni bu bələdiyyələr heç olmasa torpaq satışından çıxıb da bu vətən ərazisində yaşayan bu vətəndaşlara bir köməkli etsinlər. Bəli. Təşəkkürlər. Hepinizi salamlayıram. Mən burada ikili iştirak edirəm. Həm qeyri hökumət təşkilatının sədri kimi, Tərəqqi Cəmiyyətinin İctimai Birliyinin sədri kimi və 31 sayılı 30-cu məhəllə Bələdiyyə Komitəsinin sədri kimi. Və xanımın Türkiyə Bursa ilə müzakirəsinə söz demək istəyirəm. Akif müəllim yəqin ki, bir bələdiyyənin idarə aparatının rəhbəri olaraq deyəcək ki, bizim Sumqayıt şəhər bələdiyyəsi böyük qürur doğurucu işlər görür, istər idman yarışları, istər əlillər üçün hər hansı bir dərslərin ayrılması, istər bütün iyanələr
təhsil haqlarının ödənilməsi, bunları yəqin ki, Əkif müəllim qeyd edir. Biz düz qeyd elədik ki, öndə gedən bələdiyyələrdən biriyik və biz də bununla qürur duyuruq. Və məhəllə komitələrimiz də çox fəaldır. Bizim burada illərlə, aylarla praktika təcrübə götürdüyümüz məhəllə komitəsinin sədrləri var, biz onlardan öyrənirik. Mənim özümün sədr olduğum cəmiyyət bu il Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi şurasından bələdiyyələrlə qeytələr arasında ictimai problemlərin həllində sizlə bərabər biz həm rəyik, ictimai problemlərin həllində əməkdaşlıq layihəsinə qurmuşuq, götürmüşük və növbəti bizim də xahiş edəcəyim burada əyləşənlərin hər birindən təbii ki, Sumqayıt Şəhər Bələdiyyəsinin icra rəhbərinin incəsi ilə növbəti bir tədbirimiz də bizim olacaq. Biz də buna hazırlaşıq. Gəldik ki, sizdən yenə nə isə öyrənək və ənənəni davam edək. Müəllim bizim hörmətli ekspertimiz belə bir söz dedi. Biz aktiv, fəal insanlarıq və çox gözəl xalqıq, mübariz xalqıq. Amma bizim qarşımızda qoyulan bəzi hədlər, sərhədlər var ki, xanım deyir ki, Bursa bələdiyyəsi torpağı ayırır. Bizim bələdiyyəmiz torpağı hər hansı, gəlin biz ictimai qınağı qəbul edək də, heç kimdən də çəkinməyək, qorxmayaq. Əgər Sumqayıt Şəhər İcra Hakimiyyəti memarlığı rəyi olmasa, Sumqayıt Şəhər Bələdiyyəsi heç bu torpağı bizə ayırə bilməz. İkili standartlar, yəni ikili standartlar bir balaca bizim bələdiyyələrimizi gözdən salır. Bizim bələdiyyələrimizin fəaliyyətində bir kölgə salır. Yaxşı, ikinci bir məsələ. Dövlətimizdə bugünləri kompüter, EKT texnologiyaları çox yüksək səviyyədədir. Nə üçün bələdiyyədə bayaq yoldaşı ilə də ekspertə müraciət edir, amma şəffaflıq deyir. Şəffaflıq, bəli, biz ictimai qınaq olaraq hər birimiz bildirməliyik, eləməliyik. Buna son qoymaq necə ola bilər? 4 bağ sahəsindən torpaq vergisi alınır. Amma onun ola bilər ki, biri ola bilər ki, biri yayındırılır, gizlədilir. Bunun üçün nə lazımdır? Bunun üçün kompüterləşdirmək lazımdır. Bütün torpaq sahələri kompüterləşməlidir, onlardan gələn rüsumlar şəffaf olmalıdır, onlardan gələn qəbzlər, bütün bunlar hamısı. Bu iki. Üçüncü bir məsələmiz, mən bir məhəllə komitəsinin sədri olaraq indi demək istəyirəm ki, biz qeyri-hökumət təşkilatlarının rəhbərləri məhəllə komitələrinə çıxmalıyıq. Məhəllə komitələrinin hər biri ilə də olmasa, toplam olaraq bir neçələrlə onlarla biz tədbirlər keçirməliyik, iclaslar keçirməliyik. Onlara ictimai şuranı, bizim ekspertimiz dediyimiz bu ictimai iştirakçılıq haqqında, qanun haqqında onlara məlumat verməliyik. Hər birimiz onları maarifləndirməliyik. Bizim ən böyük bəlamız maarifsizliyimizdir. Bizdə maarifləndirmə güclü deyil. Çünki bugünkü iqtisadi problemlərdə biz yalnız bir tikə çörəyimizi tapıb evimizə aparıb övladlarımıza çatdırıb, maariflənməni çoxdan unutmuşuq. Mən çox xahiş edərdim ki, məhəllə komitələrinin üzvləri ilə qeyri-hökumət təşkilatları bütün maarifləşmə işlərində yüksək iştirak etsinlər və ictimai qınağa daha çox yol versinlər. Bu günləri çox gözəl bir düzdür, dövlət yol polisi haqqında deyəndə insanlar qıcıqlanırlar. Amma mən bir qərar oxudum, çox sevindim ki, maşından çölə zibil atan 40 manat cərimə olunacaq. O bizdə hər zaman var. İstər avtobusda zibil atsınlar, istər avtobusdan kənara zibil atsınlar. Bu bir faktor, mən sizə deyirəm. Və bir də istəyərdim ki, çox-çox xahiş edərdim qeyri-hökumət təşkilatları üzvlərindən, məhəllə komitələrinə daxil olaraq məhəllə komitələrində ən əsas analarla iş görsünlər. Çünki çörəyi ata gətirir, amma təlim tərbiyəni ana verir. Və onlar müraciət etsinlər bələdiyyələrə. Bir şərşələrdən kənara çıxacağım. Bir övliyə hər dəfə dəlləyin yanına gəlir, üz gözünü təraş etdirir və hər dəfə də bu dəllal ateist çıxışları ilə əstəğfurullah deyir, Allah yoxdur, Allah yoxdur. Bu övliyə başını salıb aşağı gedir və bir gün çölə çıxanda görür ki, qarşısında, binanın qarşısında, dəlləxananın qarşısında saçı saqqalı çox səliqəsiz olan bir nəfər gedir. Gəlir, tutur onun əlindən, gətirir dəlləyin yanına. Deyir, bax, görürsən bu kişini, mən deyirəm ki, sən yoxsan. Deyir, necə mən yoxam? Deyir, əgər sən varsansa dəllək, bu kişinin üz gözü niyə bugün də təraş edilməyib? Deyir, başa düşmürəm. O mənə müraciət etmirsə, mən niyə onun üzünü, necə bilim ki, onun üzü təraş edilməlidir? Deyir, bax, Allahımız da budur. Əgər hər bir bəndə Allahından üz döndərib ona müraciət etmirsə, Allah nə etsin? Və bizlər, QHT-lər, məhəllə komitələri olaraq hər bir bəndənin bələdiyyə üz çevirməsinə əməl işlər görməliyik. Sağ olun. İndirə xanım qeyd elədi, şərtdə yerdə otururdular əvvəl, belə deyək. Sonra biz qəribə kimi yəni, oturmağı öyrəndik. Və bir neçə məsələləri toxunmaq istəyirəm. Qeyd olundu, ekspert də qeyd elədi, informasiya açıqlığı və şəffaflıq çox önəmlidir. Bizdə çox təəssüf olsun ki, yəni qarşıdan bələdiyyə seçkiləri gəlir.
və Türkiyədə də bu biz seçkiləri izlədik və mən bu yaxınlarda Türkiyədən gələn deməli bələdiyyə üzvləri ilə müzakirə edirdik Bakıda və demək olar ki, bütün bələdiyyələrin seçilənləri Türkiyədə qeyd elədim və o məhdədə qaldı ki, siz necə bilirsiniz bunu? Çünki orada bir şəffaflıq var idi, orada bir rəqabət var idi, orada bələdiyyə namizədlər öz platformaları ilə çıxırdılar və deyirdilər ki, biz gələcəyik, bu körpünü tikəcəyik, bu işi görəcəyik, büdcənin gəlirləri bu qədər olacaq və s. Amma bizdə bələdiyyə seçkiləri, o kampaniya belə deyək, sönük keçir. Yəni, heç kim çıxıb demir ki, mən gələcəm və bu işləri görəcəm və onun nəticəsini xalq görmür. Və onu görməyəndə təbii ki, ictimai iştirakçılıq da olmayacaq. Çünki vətəndaş görür ki, gəldi, danışdı və getdi, heç nə eləmədi, öz bildiyini etdi, çıxdı, getdi. Yəni, o baxımdan ictimai iştirakçılıq zəifliyir, belə deyək. Amma Sumqayıtda, belə deyək, məhəllə komitələri, həqiqətən də mən 2007-ci ildə məhəllə komitələri ilə təlimlər keçmişəm və ictimai iştirakçılıq ilə bağlı. O zamandan mən görmüşəm və ölkədə də, Azərbaycanda da belə deyək, bir nümunədir məhəllə komitələrinin yaradılması. Amma yenə də bir çox problemlər var. Xanım Türkiyə ilə analog yapardı, amma oradakı bələdiyyənin idarə etmə, belə deyək, çəkisi, onun nüfuzu və onun səlahiyyətləri burada yoxdur. Yəni, əlindən alınıb. Və ümumiyyətlə, oradakı bələdiyyə bizim yerli icra hakimiyyəti orqanlarıdır. Oradakı bələdiyyə... Onun adı bələdiyyədir. Adı bələdiyyədir. İcra hakimiyyəti. Ancaq əslində, bir çox, belə deyək, yaxşı olardı ki, bu seçkilərdən sonra bir çox fəaliyyət istiqamətləri artırılsın ki, əlbəttə ki, bələdiyyələr də əvvəlki haradasa o ilkin başlayanda necə ki, biraz nüfuzu var idi, o nüfuz geri qaytarılsın. İctimai iştirakçılığına bağlı dediniz, bəli, İctimai iştirakçılığın ilkin forması internet resurslarının olmasıdır. Təəssüf ki, yəni mən Sumqayıt tənqidi biraz yanaşacağım, yəni burada kənar bir nəyisə yoxdur. Mən isə verəm ki, tənqid də inkişaf üçün bir stimul olmalıdır. Sumqayıt bələdiyyəsində biz daxil olanda görürük ki, 2008-2009-dan bəri hesabatlar yoxdur. Hər hansı bir şəffaflıq, yəni büdcə məsələləri aydın deyil saytda, informasiya belə deyək, resursunda. Və bu da istər-istəməz bələdiyyəyə qarşı bir fikir formalaşdırır ki, haradasa bir düzgünlük yoxdur, yəni bu baxımdan. Yaxşı olar ki, orada bütün informasiyalar olsun və vətəndaş onu hiss eləsin ki, bu adamlar iş görür və bu qədər büdcə yığılır və vergi, əgər kimsə vergi ödəyicisi pul vermirsə, dövlət dərhal onu cəzalandırır ki, sən niyə vergi vermirsən? Yəni, amma bələdiyyədə bu, məncə, elə adamlar var ki, bundan yayınırlar, bələdiyyə vergi də verirlər. Bunlar əks olunmalıdır. İctimai qınaq kimi sosial şəbəkələrdə göstərmək ki, filan obyekt, filan məhəllədə və yaxud da filan idarə vergidən yayınır. Bu işləri görmür. Yəni, bu baxımdan çox önəmlidir və ümumiyyətlə, bələdiyyələrin fəaliyyətində mən hesab edirəm ki, seçkili orqan olduğuna görə məhəlli komitələr və yaxud da qeyri-hökumət təşkilatları və yaxud da hər hansı bir şəxs olsun, ictimai fəal bir şəxs olsun, onların fikirləri sorğular vasitəsilə və yaxud da sorğu olmasa da digər ictimai müzakirələr nəticəsində bir qutu ola bilər, şəhərin bir yerində qoyula bilər, insanlar gəlsin, öz təkliflərini yazsınlar, atsınlar ki, belə deyək, öyrənilsin, yəni şəhərin problemləri. Tutaq ki, şəhərdə ağacların kəsilməsi, yəni aparılır. Siz buna qarşı çıxa bilərsiniz, bələdiyyələr, məhəllə komitələr, mən yaxınlar bir mətbuatda gördüm, ağac əkmə aksiyalarında iştirak edə bilərsiniz, ona qarşı çıxa bilərsiniz. Və yaxud da məhəllə komitələr hər hansı bir ağacı kəsəndə dərhal bələdiyyə məlumat verə bilər, bələdiyyə bunu ictimailəşdirə bilər. Və ən önəmlisi, mən Sumqayı şəhər bələdiyyəsini gətirmək istəyirəm məsələni, yəni gənclərin ictimai iştirakçılığı bələdiyyədə çox aşağıdır. Siz bayaq qeyd edirsiniz ki, İdrə xanım qeyd elədi ki, yaxşı olar ki, məhəllə komitələrdə analarla işlənsin. Mən hesab eləmirəm ki, bu cür aparılmalıdır. Çünki bələdiyyələr baxça deyil ki, uşaqları tərbiyələndirsin və yaxud da məhəllə komitələri baxça funksiyasını yerinə yetirməməlidir və kimisə ümumiyyətlə tərbiyə eləmək, mən hesab edirəm ki, bu doğru da deyil. İnsan öz fəaliyyəti ilə, ictimai fəaliyyəti ilə göstərməlidir və məhəllə komitələrində mən bilirəm, yəni 127 məhəllə komitəsi dediniz, orada mən gənc belə deyək, liderlər görmürəm ki, məhəllə komitəsinin sədri deyil, çıxır ortalığa bir iş görür. Mən kifayət qədər tanıdığım gənclər var ki, o funksiyanı yerinə yetirə bilərlər və daha çox iş görə bilərlər. Onların ictimai iştirakçılığını təmin etmək lazımdır.
Çünki və yaxud da bələdiyyə üzvlərindən qeyd edirsiniz. Təəssüf ki, Sumqayıt bələdiyyəsinin üzvləri var gənclər. Onlar Sumqayıtın heç bir ictimai tədbirində, gənclərin arasında olmurlar. Ümumiyyətlə, Sumqayıtla bağlı bilgiləri yoxdur. Sumqayıtda nə baş verir, onu bilmirlər. Yəni, yalnız Bakıda günlərini keçirirlər və adları da odur ki, onlar Sumqayıt bələdiyyəsinin üzvləridir. Mən burada iştirak eləsələr, üzlərinə də deyərəm və neçə dəfə də olub tədbirlərdə mən onlara iradımı bildirmişəm ki, onlar heç bir gənc çıxaq burada sözdə soruşaq ki, hər hansı bir bələdiyyə üzvünü tanıyırsınızmı? Heç kim tanımır. Bu, belə deyək, bələdiyyə gənclər tərəfdən inamın azalmasıdır və gələcəkdə mən hesab edirəm ki, bunlar diqqət yetirilməlidir ki, bələdiyyədə o insanlar təhsil olunsun ki, bələdiyyənin nüfuzunu qaldırsınlar, yəni bələdiyyənin nüfuzunu aşağı salmasınlar. Təşəkkür edirəm. Ümid edirəm ki, gələcəkdə heç olmasa biz bir normal, belə deyək, daha yaxşı bələdiyyə nümunələri görəcəyik. Onu o cümlədən də gənclərin gənclərin ictimai iştirakçılarda təmsil olunması. Təbii ki, bu gün nə qədər gənclər məhəllə komitələrində və digər strukturlarda formalaşırlarsa, bunlar gələcəkdə bir neçə ilin sonra həmin bələdiyyənin idarə etməsi demək ki, onun aparıcı olanları deməkdir. Amma təəssüf ki, bu məsələlərdə təbii təkcə elə çox yerdə belə problemlərlə biz qarşılaşırıq. Amma elə məsələlər mənə elə gəlir ki, belə tədbirlər nəticəsində formalaşır, aşağıdan yuxarıya doğru. Yəni bu il doğrudan da bələdiyyə seçkiləri ilidir və hər halda burada oturanlar, bu aktivlər, fəallar bu məsələləri seçkidə də nəzərə alacaqlar. Təşəkkür edirəm. Hər birinizi salamlayıram. Belə bir tədbir tez-tez keçirilsə daha da ürəyimizə olar. Yəni qonaqlara da can sağlığı arzulayıram. Çünki qonaq olanda, ondan da hər birimiz üçün günah olur. Çünki hər birimiz qonağı sevirik. Biz birimizə qonaq deyirik, çünki hər birimiz bu işlə əlaqədar. Mən bir təklif vermək istəyirəm. Ümumiyyətlə, 5-ci mikroyla arası böyük bir mikroyoldur. 5-ci mikroyol, bəli, böyük mikroyoldur. Orada mən təmsil edirəm. Yaxşı olar ki, mən bunu təklif edirəm. Məhəllə məntəbəri, sədələri, onlar üçün heç olmasa bir balaca bir yerə ayrılsa. Və imkan olanda müəyyən sakinlərlə, sakinlərlə bilsin ki, kimə və harada, harada yerləşir, ora gəlsinlər, müraciət eləsinlər. Mən sakinlərlə görüşür, həyəlçü bizim işimiz çox çətin sahədir. Bizim üzərimizə qoyulan sahə çox çətindir. Amma bundan baxmıyoruz, biz işimizin öhdəsindən gəlirik. Amma yaxşı olar ki, deməli, bələdiyyə daha da yaxından biz kömək eləmək məsələyinə, orada heç olmasa bizə hər mikroyonda, ərazidə bizə bir babaca yer ayrılsın. Və o sakinlərlə gördüm ki, orada doğrudan da bələdiyyə nümayəndəsi yerləşir. Və onda iş daha da qızğın olar, daha da iş təyib aparılır. Və tez-tez həmin mikroyon, böyük mikroyonlar, istər hansı ərazi olsun, görüşlər keçirilsin və sakinlərlə görürsün ki, bələdiyyə işi necədir, necədir aktiv və yavaş-yavaş bu bələdiyyə işinin yaxşı üzə çıxarsınlar və tanısınlar. Çox vaxtı sakinlər gedirlər, dərdlərini deyə bilmirlər, amma gəlib elə ki, orada nümayəndələri görürsünüz. İndi icra hakimiyyətinin nümayəndələri var. Bu, mən o vaxt hələ yazılı sürətdə mən məlumat vermişdim ki, yaxşı olar ki, icra hakimiyyətinin nümayəndələri də olsun. Çünki sakinlər gedirlər orada, görüşə bilmirlər, öz arzularına çata bilmirlər. Amma elə ki, nümayəndələri oldu, indi onların da işi yüngülədir. Bələdiyyə də nümayəndəlik bizik. Mənə elə gəlir ki, bu bələdiyyə nümayəndəlik, deməli, sədri, müəllif komitəsi sədri ki, bizə də yer ayrılsa daha yaxşı olar və daha da işimiz yaxşı gedər. Mən hər birinizi salamlayıram, sizə can sağlığı, işinizə uğurlar arzulayıram. Çox sağ olun. İdrə xan, düz deyir, bəli, analarla işləmək lazımdır. Kişilərlə işləmək olmur, çünki səhər-səhər evdən çıxır, işinə gedir, çörək qazanmağa. Uşaqları ya moykada işləyirlər, ya taksidi analar, ya da o gənclər hamısı aralıqdadır. Narkotiklə məşğuldurlar. Gəl o gənzləri birinci yığqinə, görüm yığa bilirsənmi ki, o səfalətdən çıxarda bilirsənmi? Ondan sonra anaları qoyum qırağa. Bəli, ana ilə işləmək lazımdır. Çünki ana övladına, uşağına evdə tərbiyəni verən də anadır, istiqamətləndirən də anadır. O zibili zibilxanaya atdırmağa göndərən də anadır. 5 yaşında uşağın əlinə verir. Və o gənc o tərbiyədə böyüyür. Demək, ana ilə işləmək lazımdır, qadınlarla işləmək lazımdır, gənc analarla işləmək lazımdır ki, bu prosesi başa salmaq lazımdır. Evdə har bilsin gənclər. Gənc gəlir evdə heç nə danışmır. İnanın ki, danışmır. Mənim üzrüşlərim, övladım var evdə. İşdən gəlir, heç danışmır. Kompüterin qabağında yaxına gedir. İşıq sonunda söhbət deyir, ay, evdə nə yaxşı danışırıq, evdə nə yaxşı deyir, söhbət gedir.
Gəncələr burada mən üç istəyirəm, bir an belə gəlir. İşıq sürəndən sonra deyəkdir, yaxşıdır. Allah tapma sevbari. Ana danışır, bacı danışır, xayiş edirəm. Bir mənalı qarşılamayaq, İlas. Bilirəm, bu işlərin içərisində çox olmuşsan, çox haqsızlar üzbəcədə gəlmişsən. Amma İlra xanımın dediyini qəbul eləyək. Analar da işləyək. Yox, çox deyil, başa var. Ağlaşa, buna görə ki, mövzumuzun mahiyyəti ictimai iştirakçılıq, bələdiyyədə ictimai iştirakçılıqdır. Biz bələdiyyə nə verə bilərik? Və bunun müqabilində bələdiyyə bizə nə verməlidir? Bizlə hansı əlaqələri, bələdiyyələr bizlə o əlaqələri qurarlarsa, biz bələdiyyələrə hansı yeniliklər təklif edə bilərik? Məsələn, mən düşünürəm ki, qeyri-hökumət təşkilatları ilə bələdiyyələrin əlaqələrinin gücləndirilməsi bələdiyyələr üçün yeni donorların tapılmasına səbəb ola bilər. Bəlkə səhv eləyirəm, amma deyərsiniz, deyərsiniz. Və yaxud, bələdiyyələrlə vətəndaş cəmiyyətin təmsil edən qurumların əlaqələrinin gücləndirilməsi bələdiyyələrin hətta seçili orqanında olmasa da belə onun aparatında yeni gənc kadrların, potensial kadrların formalaşmasına şərait yarada bilər ki, perspektivdə gələcəkdə bu digər icra strukturlarına transfer edə bilər və bizim yeni bir gənclik, yəni güclü kadr potensialımız olmalıdır. Və yaxud, hesab edirik ki, bizim indi iki qəsəbə bələdiyyəmiz var və hesab edirəm, onların torpaq və torpaqları var. Sumqayıt şəhərindən fərqli olaraq. Mən bilənin 2007-ci ildə Sumqayıt şəhər bələdiyyəsinin, özür istəyirəm, Sumqayıt şəhər bələdiyyəsinin mən 2007-ci ildə bilirdim ki, bir qarışda torpağı qaldı. Amma bəlkə də ola bilsin ki, var, deyir ki, deyir, bağlı, yoxdur. Və biz bu torpaq idarəçiliyinin səmərəliliyini artırmaq üçün biz bələdiyyələrə nə təklif edə bilərik və bələdiyyələrdən nə tələb edə bilərik. Yəni, tutaq ki, bir nümunə kimi Qamilə xanım dedi. Söhbət orada bələdiyyə üzvlüyündən getmir. Ümumiyyətlə, bələdiyyənin bir struktur olaraq biz nə təsdiq edə bilərik? Ay struktur, bunu getirib görmək lazım. Bu baxımdan... Mənə bəndə siz 80 bələdiyyə üzvlərinin çox çoxunu istəyirəm. Təvəzzükarımda kənar çıxıram, reytingliyim, böyük hürmətliyim. 80 bələdiyyə üzvlərinin... Yox, təbii, yox, o məsələ... O məsələ... Sən deyən kimi ki, filan kəsdi deyilər, hə? O məsələni, yox, o məsələyə müdaxilə etmirik, ona bir etirazımız yoxdur. Sadəcə olaraq, mövzuları bir daha xatırlatmaq istəyirəm ki, bizim mövzularımızın mahiyyətində bu durur ki, səmərəli bələdiyyə idarə etməsinə biz necə təsir edə bilərik? Bax, bu mövzuda xahiş edirəm fikirlərinizi deyim və mən dedim ki, deyək ki, bir nümunə dedim və Solmaz xanım dedi ki, münasibət bildirmək istəyir, çox güzəl. Biz yeni donorların tapılmasına kömək edə bilərikmi bələdiyyələrə? Bu, həm də bilavasitə işsizlik problemin həllində yardımcı ola bilər vətəndaşlarımıza. Çox sağ olun, Solmaz xanım buyurun. Buna advokasiya strategiyası deyirsiniz, bəli, belədir. Yəni, ictimai maraqların dəstəklənməsindən söhbət gedir, elədir mənim? Necə dəstəkləyək ki, bu? Bir dənə arqumentlə mən fikrimi əsaslandırım. Ola bilsin ki, bəzi yoldaşlar bunu biraz analiz eləyə bilmirlər. Eyvaz müəllim, gənclərin iştirakindən danışırız məhəllə komitəsində. Biz qocalarıq, belə deyək, cavanlar. Bizim məhəllə komitəsində bir neçə qrup var, gender qrupu var, belə deyək, qadınlar qrupu, gənclər qrupu, nə bilim, səhiyyə bölmüşük də. Necə məhəllə komitələri şəhər bələdiyyəsində alt qruplardır. Bizim də öz xüsusi qrupları ayırmışıq, belə. Gənclər qrupu bir layihə ilə çıxış elədi. Gətirir Rəfay müəllim, sizin sözünüzə, donor axtarcı. Özümüz donor tapdıq, çünki aidiyyatlı qurumlar şəhərin. Bizə o layihədən, adi bir layihədir, həyətdəki futbol meydançasının təmir bərpa olunması, yaxud da yeni süni meydançanın tikilməsi. Heç kim, hamı dedi ki, maliyyəmiz yoxdur. Keçirik alternativ variantı sizin dediyiniz şəkildə donor axtarışı. Biz donor tapdıq, Dünya Bankının Məcburi Köşkünlərin Sosial İnkişaf Fondu. Aldıq artıq layihə hazırdır. Qalır bir dənə yerin icazəsini almaq. Bələdiyyəyə yaxınlaşdıq, belə deyək də, qismən razılıq var. Amma şəhər arxitekturası 8 ildir ki, biz tilsimə düşmüşük. Nə qədər demək olar? Belə çıxır ki, 4 dənə qoluşqanın əgər biz icazəsini ala bilmiriksə, o layihə getdi iflasa, həmən o gənclər ki, 8 ilə əvvəl 11 yaşı var idi, artıq 18 yaşı var. Açıq deyəcəm, gizlətmirəm, o cəmatın qabağında üzümə durum deyirlər ki, solmaz qalır. Xeyri yoxdur, rüşvət verməsin, sən icazə ala bilməyəcəksən. Bax, belə körlanır.
gənclər. Biz isə gənclərə ruhdan salırıq. Həmin gənclərin podyezlərdə siqaret, sakit olun, xahiş edirəm. Podyezlərdə siqaret kötüyü çəkən uşaqları yığıb şəhər çempionatına qatırıq, qatmırıq. 8 ildir biz komanda yarışlarına uşaq gətirdik. Siz deyin, burada biz gənclərdə nə günah görək ki, bax, yenə də deyirəm ki, nə qədər ki, rüşvəti, korrupsiyanı aradan qaldırmayacaqlar və bunu gizli və belə deyək də, necə deyim sizə, şablon xarakterli rəsmi cavablar verməyəcəklər. Biz cavab alırıq aidiyyəti qurumlardan. Deyir ki, biz bunu şəhərin baş planına uyğun mərhələli şəkildə sizin məhəlləyə çatanda buna baxarıq. Bu olacaq bir neçə il, bir 8 ildə onu gözləyir. Növbəti bir qurum cavab verir ki, şəhərin perspektiv planına yaxşı, binəyə qədimdən bizim məhəlləmiz olub tipavoy proyektlə, orada da uşaq meydançası nəzərdə tutulub Sovetin dövründə. Əgər perspektiv planda bu binalar sökülərsə, biz o 4 dənə poluşkanı çıxardaraq, aparıb qoyarıq təzə məhəlləmizdə, setqanı da çəkərik, stadionu transfer eləməyə nə var ki? Bunu siz də görürsünüz ki, bu bürokratik bariyerdir, biz bunu aşmağa gücümüz yoxdur. Hər hansı bir hüquqi bir köməyimiz dəyərsə, buyurun həll edin, bu da siz bilirsiniz. Siz prosesal məsələdən əvvəl paralel olaraq qəbul olmuşsa inzibati icraat haqqında qanun. Həmin qanunlar sizə imkan verir ki, həmin o memarlıq şöbəsinin qərarını, hərəkətini, hərəkətsizliyini inzibati iqtisad məhkəməsində mübahisələndirəsiniz. Verin inzibati iqtisad məhkəməsinə, həmin məhkəmə qaydasında qərar qəbul olunsun məsələdə. Yəni məhkəmə müstəvisində məsələni mübahisələndirmişsiniz. İndi siz deyəcəksiniz ki, ola bilər indi məhkəmə... Bir dəqiqə, məhkəmə icra hakimiyyətinin qərarına necə yanaşacaq, Azərbaycan reallıqları və s. və ilə axır. Bizim məsələ burasındadır ki, ən azından siz bir dəfə, iki dəfə məhkəməyə verirsiniz, onun başını ağrıdırsınız, növbəti dəfə artıq sizin ərzəvizə, təklifizə elə yanaşmayacaq. Deyəcək ki, əşi, meydan çadı icazə verim, geçsin, başımı ağrıtmayayım, 100 dənə işim var. Yox, elə deyim. Heç bir məmur, heç bir dövlət qurumçusu məhkəmə koridorlarında gözləməyi özünə Bunu deyim, daha heç nə demeyəcəm. Bu bir layihəmiz, məhkəməyə gedir. İkinci bir argument. Bir yataqxananın təmir bərpası üçün müraciət edirik. Deyək ki, aidiyyətli quruma, ya departament, ya JEK və s. Biz oradan lazım icazəni almaq üçün, bilirsiniz nə qədər? Deyirik ki, yaxşı, əgər sizin bir winter bağlamağa imkanınız yoxdursa, biz donor tapmışıq. İcazə verin, müvəqqəti təmir edin, sonra qaytaraq. Deyir, gələk, mən 11 nəfərdən icazə alım. İcazə al da, JEK müdür, sənin kimi mani olur o icazələri almağa? Hanım, siz yazılı müraciət edin, yazılı cavab gözləyin. Vermirlər yazılı cavab. Yazılı cavab vermir, verirsiniz məhkəməyə. Belə deyirəm, donor konkret vaxt ayırın mənim. Yenə deyirəm, donorun kriteriyalarını siz tanışsınız. Bugün təlimi burada keçirsiniz, çünki sizin donor şərtidir. Siz bunu 3 aydan sonra keçirdə bilərsiniz, hesabat verməlisiniz zaten. O da gedəyən Bakıdan hər hansı bir obyekti çox rahat bir şəkildə icra başçısının mavini səviyyəsində həll edir. Bütün necə deyim, hökumət məmurları oturur orada, peçatlar cibində. Rast-rast həll elədi, çıxdı, getdi. Biz yenə də qalırıq pasardan sonra. Mən bürokratik bariyerlərdən söhbət edirəm. Mən məhkəmədə olmuşam şəxsə, yerlə bağlı. Mənim özüm qaçqıram, qaçqın təşkilatını sədriyəm. 25 ildir təşkilatım var, 25 ildir təşkilatı işləyirəm. 95-ci ildə mən təşkilatı yaradıq, qulağı heç çıxırdı. Cümumiyyətcə, Sumqayda qeyri-hökumət təşkilatı nə deyilən şeydir, tək-tək var idi. Bəlkə də yalan deyirəmsə, deyə bilərəm sözlə. Danlar Qaqaşıqaş orası Sumqayda yaradıldı, birinci bizim təşkilatı yaradıq, Nərmanov Mədəni Devrinin qurğunda. Ondan sonra balaca-balaca təşkilatlar yaranıb. Mən təşkilatı yaratdım, orada düzəltdim. Sumqayıt hakimiyyəti mənə könüllü 10 il orada oturmağa, ofis kimi istifadə eləməyə icazə verdi. Amma bizim öz millətimiz, bizim öz qaçqınımız gəldi yığışdı, özüm gəlirdim, qoydum ki, gəl axıran kimi işlə, aya da 100 manata verirəm.
Ön tribündən verir. Mövzunuz da gözəl görürsünüz ki, layihə ayda bir olmur. İldə bir olur, ya da ki, 5 aydan bir olur, ya da heç keçirilməyəndə 3 ay, 3 ildən bir olur. Ön tribündən 100 manat verdim, qoydum ora. Axıram, gəldi, yığışdı, yerləşdi ora. Gəldi, bir günlər qeydiyyatdan keçirdim. 2004-cü ildə gəldim, yoxdur, 5 ildə çöldədir. Verdim məhkəməyə, 4 ay məhkəmə getdim, mənim adıma, xeyrimə. Bütün hər istansiyaya çıxdı, amma qaçqını heç yer çıxartmadı. Məndən pul istədi. Şəxsən məndən məhkəmə, hər kim deyirsə onun üzünə də deyə bilərəm. Heç kəsin də qorxmam, heç kəsin də yanında üzünü qara görür ki, deyə bilərəm. Məhkəmənin özündə onu oradan, məhkəmə daha da hər bir istansiya mənim xeyrimə çıxır. Amma o qaçqını oradan çıxartması üçün məndən pul çıxartdı ki, pul ver, gedim onu oradan çıxardım. Bu qaldı belə. İkinci bir tərəfdən də xanımın sözünə deyirsiniz ki, ver məhkəməyə o iş yoluna düşsün. Biz layihəni verəndə, layihəni veririk, qəbul olandan sonra uzaq başı 10 gün ya da 15 gün vaxt verirlər ki, layihəni yaz instansiya olsun. Keçək vaxt verirlər ki, mən bugün verim məhkəmə, özünüzü gözləmə görürsünüz ki, sümqayət olsun, qeyri bir yer olsun ki, məhkəməyə verəndə ən azı bir ay vaxt gözləyir. Bir ay mən gözləyim onu, onda da layihəsi verir, səhv işləyən dönsən, yer tifayrıq, başqası işləyən gəlsin. İndi bu dəqiqə mənim şəxsin qeyri təşkilatı kimi bir problemim var. Mənim 55.001, 35.001, 10 mində bir layihəm qalıb havada. Niyə? Ona görə ki, mən məhəllə komitəsindən siyahı ala bilmirəm. Ya 26-cı məhəllədə, ya, bu özü də burada deyir. Mən deyirəm, mən orada əhalinin siyahısını deyirəm, deyirəm, mən təhvil vermişəm. Mahiyyətindən kənara çıxdı, nə mənim? O mənada mahiyyətindən kənara çıxdı ki, solmasının çox maraqlı mövzuya toxundu. Və biz indi bir ictimai təşkilat olaraq, qeyri-hökumət təşkilatı kimi biz öz baxışımızla baxdıq da məsələyə. Və orada yeni bir layihənin perspektivi göründü. Odur ki, yerli icra hakimiyyətləri ilə məhəllə komitələrinin birgə tədbirlərini təşkil etmək lazımdır. Yəni, heç olmasa görüş təşkil etmək lazımdır. Ən azdır. Yəni, bu baxımdan ki, bu əlaqələr biraz möhkəmləsin. İndi aydındır ki, məhəllə komitələri bələdiyyələrlə işləyir. Bələdiyyələrin o dərəcədə səlahiyyətləri yoxdur, amma icra hakimiyyətlərinin müəyyən səlahiyyətləri var. Deməli, bu məsələyə biraz kompleks yanaşmaq lazımdır. Bax, bu bizim tədbirimizin mahiyyətindən mənim nəzərimcə doğan ən mühüm elementlərdən biri oldu. Və biz bunu hər halda indi bilsin. Mən əvvəlcədən demədim, indi mən bilənlər bilir, bilməyənlər üçün də deyim, mən də Sumqayıt məsələyəm, mən Sumqayıtda yaşayanım. Ona görə də biz hər halda layihədən sonra da belə bir qeyri-hökumət təşkilatları ilə bir gün mövzuda bir düşünərik, bir təkliflər hazırlayarıq, hansısa formada bir təklif hazırlayarıq. Və bizim bu əlaqələrimiz inkişaf elədiyicə, təbii ki, dediyimiz məsələlərdə də bizə bələdiyyə də onda cuman dəstək verəcək. Yəni, bələdiyyə rəhbərliyin ən azı tanıyırıq və bilirik onların münasibətlərin, bu ictimai münasibətlərin yaxşılaşmasına və formalaşmasına hesab edirik ki, bu məsələdə bələdiyyə də Sumqayıt Şəhər Bələdiyyəsi də bizə dəstək verəcək. Bələdiyyə dəstək verəndə günlərlə və yaxud aylarla hansı məmurun qapısının önündə dururuq və bu çox neqativ bir halda. Və mən və yaxud da məhkəməyə müraciət etməyə deyir Hörmət Mübəyimiz. Biz niyə görə bələdiyyə orqanlarının enerjisi və vaxtı məhkəmələri müraciətdən keçməlidir? Həmin orqanlar çox obyektiv yanaşmalıdır istənilən müraciətə. Və yaxud da mən indi düşünürəm ki, özlüyümdə, bilmirəm nə dərəcədə doğrudur ya yox, ümumiyyətlə, əgər adlandırsaq medianı, 4-cü hakimiyyət, mənə gəlir ki, bələdiyyələr media ilə biraz çox sıx əlaqələr qursunlar, istəyir negatif halları orada işıqlandırsınlar və şəffaflıqdan və yaxud da bələdiyyələrin işinin olub, hansı səviyyədə olmasını məlumatlı olmaq üçün mən hardan bilə bilərəm? Mən hər birinizin qapısını mı döyməliyəm? Mən media qurumunu açıram, hansısa bir sayt açıram və bilməliyəm ki, Sumqayıtda filan məhəllədə filan iş görüldü. Bu işin başında hansı bələdiyyə sədri dururdu, bir məhəllə komitələrin üzvləri var burada. Yəni, media ilə sıx əlaqə qurum və inanıram ki, siz öz negatif hallarınızı və sizin yüzünüzə bağlanan qapıların, nümayəndələrinin adını çəksəniz, həmin media orqanlarında, həmin işlər, yəni öz qaydasına qoyulacaq. İctimai qınar. Tamamilə dəyərlər, hamısı izlərlər. Adı insanın danışdıqca ürəyini açır, həqiqətən. Ancaq bir tərəfdən də baxırıq, belə dörtdən də bu bəzi insanlara mənfi münasibət bəsdirir. Qəlbimizin gizli yerlərində həqiqətən də gizli münasibətlər bəsdirir, mənfi surət. Dörtdən də bu sözü üzərin bəlirik. İnsan üçün həqiqətən də mənfi cəhətdir. Çox mənfi cəhətdir. Mən də bunu pisliyirəm və
Özüm də daima onun əleyhinə girmişəm. Konkret. Mən bir nə deyirəm ki, bəlkə reallıqdan danışmıram. Bu məmurların bizləri söndürməsidir. Yaxşı mı? Məsələn, memarın imzası olmadan heç kəs heç kəsə bir metr yer ayıra bilməz. Memarı kim sərəfdən verir? Kim göstəriş verir? Onu da açıq demək lazımdır. Deyəcəm, nə deyəcəm? Bir dənə sən. Məqiz demək lazımdır. Bir dənə bələdiyənin bütün özünün torba sahələri var. İcranın özünün torba sahələri. Bu torba sahələri bir dəfəli təsdiq olunmayınca, icradan ayrılmayınca və bunu konkretləşmədən heç bir bələdiyə, heç bir başqa təşkilatla orada nəsə özünə qurub, öz təşkilatı üçün xeyir gətirə bilməz. Bu icranın mütləq ayrılması və hər təşkilatın özünün sahəsini özünə verilməyəcək heç bir şey ola bilməz. Nə qədər bir təşkilatın üzərində başqa bir təşkilat hökmdarlığıdır və onun tabeliyindədir. O heç cürə baş düşməz başqa şey. Nə təriyyəm, mənim torpağımı kimsə icazə almalıyam. Mən burada bir dənə yer dikib, oradan bir gəlir götürüb, büdcəmi doldurub, öz içimi saxlayıb və başqa məqsədlərimi yerinə yetirib. Niyə sən yetirirsən, mən yetirə bilmirəm. Torba deyirsən mənə, mənimkidir. Bələdiyə səninkidir. Nədən mənimkidir, sən istifadə edirsən. Ən böyük dərdimiz, bilirsiniz, dərdlərimiz çox. Ancaq, bir dənə bax, deyir ictimaiyyət, başlayır, römeyir. İndi 35-ci doğma, axşam göstərdilər. Yuxarıdan tökülür, tədəliblər qoyurlar. Hamısı suyun içində. Nəyin için? Nə təriyyəm? Görənəyə bir göz. Asım göstərdilər ictimaiyyətə, bütün müliyyəyə. 9 milyonuna qədər insan göstərdilər. Görənə olacaq. Nə təriyyə olacaq? 33-cü doğum. Bütün doğum öyrəklər. Suyun içində. Neçəyildi, yazırıq, deyirik. Pakistansiyalar, örümçək doğru kimi bütün məbdələri çıxardıqlar yoxadırlar. Hansının qapısını döyməmişəm. Yazırlar bütün hamısını. İstəyir adər suyu, istəyir adər enerji. İstəyir qal. Hamısı gəlsin, dil düz və yüz, gəlsin mənlə danışın. Hamısı, ona görə ki, danışa bilməz artıq. 42 ildir mən bu şəhərdə. Nələr gəlib, nələr gedib. Sağ ol. Bütün kimya zavodlarının hamısını, şirkətlərin hamısını, əldə əzbər. Hamısını da işləmişə bilərlər. Belə şey ola bilməz artıq. Bu cəmiyyətdə bəzi, İki tərəf necə adət iki tərəfli? Bu tərəfdən qanun çıxardı ki, rüşvət verəni, rüşvət alan fikirməyi göndərdi. Rüşvət alan dətini. Üstündən iki kərtə keçməmiş, bu tərəfdən çıxardı ki, verəni də tutmaq lazımdır alan. Hədi gəl istə dedim. Vətəndaş kimi, yəni mən də vətəndaşam və təbii ki, bizim də əlaqələrimiz, rastlaşdıqlarımız, eşitdiklərimiz məsələlər var və təbii ki, sizin heç birinizin dediyim mən təsdiq etmək niyyətində deyiləm. Amma bu günləri biz digər strukturların fəaliyyətin yoxdur. Digər strukturlara baş verən hansı hadisələr, məsələlər, yanaşmaları müzakirə etmirik. Bizim bugünkü müzakirəmizin mahiyyəti və mövzusu bələdiyə ilə bağlıdır. Ona görə də sizin hər birinizdən bir daha xahiş edirəm ki, bələdiyələrin fəaliyyətinin gücləndirilməsinə və dediyiniz, bugün toxunduğunuz və yaxud sabah toxunacağız hər hansı məsələlərdə bir daha toxunmamaq üçün bələdiyələrlə bizim fəaliyyətimizi necə uzlaşdıra bilərik, necə gücləndirə bilərik ki, biz yəni indi sizin narazı olduğumuz məsələlərə bir ildən sonra, üç ildən sonra, beş ildən sonra ən azı bir daha qayıtırıq. Və biz onda artıq seçdiyimiz bələdiyədən nəsə istəyək və seçdiyimiz bələdiyədə nə isə etsin, etməyəcəksə biz növbəti seçicidə səs verməyək. Bax, bu məsələlərin mahiyyətinə doğru istəyirəm biz
istiqamətimizi götürək. Mən də başa düşürəm. Problemlər var, problemlər olub da olacaq. Bana. Amma biz ümumiyyətlə, bələdiyyəçilik fəaliyyətini gücləndirməsək, sizin dediyiniz bütün məsələlər hər zaman olacaq. Tağıyev Qəsəbə Bələdiyyəsində, Həmsunqayt Bələdiyyəsində 2007-ci ildən üzvləri tədbirlərim davam edir və onların fəaliyyətini daim izləmişəm. Təbii ki, iş olan yerdə çatışmazlıq olmalıdır və olacaq. Amma ümumi götürdükdə, bütünlükdə götürdükdə ona görə dedim ki, Həmsunqayt Bələdiyyəsini biz bugün nümunə kimi digər bələdiyyələrə nümunə göstərə bilərik. Mən 100-ə qədər bələdiyyə ilə tədbir keçmişəm. Xaçmazdan Goranboya qədər təqribən. Və bu bələdiyyələrin hər birinin fəaliyyəti haqqında az çox məlumatım var. Ona görə də nümunə kimi çəkəndə deyək ki, deyirəm ki, Həmsunqayt bələdiyyəsində bax belədir. Bizim belə bir bələdiyyəmiz var. Toxumsan, Budaqda bizim belə bir bələdiyyəmiz var. Bunları misal çəkmək lazımdır. Bunların da orada fəaliyyəti həm şəffafdır, həm hesabatlar var, həm vətəndaş cəmiyyəti sektoru ilə əlaqələr var. Qeyri-hökumət təşkilatlarının təkliflərinə və layihələrinə bicanə yanaşmırlar, çəkinmirlər və bu bələdiyyəçiliyin inkişafı deməkdir. Və hesab edirik ki, biz də doğrudan da bir çox 14-15 illik müddət ərzində bizim belə bələdiyyələrimiz varsa, 200 illik bələdiyyəçilik tarixi olanlarla müqayisə edə bilmirik, amma bir 5 ildən sonra hər halda biz müəyyən qədər müqayisə edə biləcəyik və nələrəsə nail olacaq. Məhəllə Komitəsinin sədri Əsgərov Süleyman. Mən axşamı xeyir deyirəm, mən elə bir bu gecədim, üzr istəyirəm. Bugünkü gündə, vaxtda, biz həmişə iştirak edirik. Birinci bildirmək istəyirəm ki, bizim bələdiyyə sədirliyi, bələdiyyə komitəsi Sumqayıt şəhəri çox çalışır ki, respublikada ən yüksək səviyyədir. Deyirəm ki, təşkilatçılığı yüksəkdir. Ancaq bizim işlərə hansı tərəfdən çalışır, onların özləri də çalışırsa da alınmır. Heç türlü alınmır. Bəzən ayrı deyir bu JEK təsərrüfatlarda. Onların özlərində işləyirlər heç olmaya. O JEK-in özü də. İşləyirlər onların su kanal məsələləri var. Onlardan aldılar verdi su kanalına. İndi cəmaatın evlərinin hamısının evinin altına su basır. Bunu açıq bildirmək lazımdır. Yığırlar ki, nəsə bu mərkəzləşdirməyi lap istəşdirlər. Bir müddət bundan irəli kolxoz sistemini ləğv edərlər. Torpaqları verdilər şəxsi adamlara. Bunu əvvəlcədən istəyirsən məhəllə komitəsi olsa, harda olsa olsun. Onların əvvəlcədən onun təminatı olunmalıdır, şərait qurulmalıdır. Ondan sonra onlardan tələb olunmalıdır. Tələb deyirlər. Məsələn, bizim məhəllə komitələrinin içərisində qadın Solmaz xanımın işi deyirəm ki, respublikada yox. Bəlkə də Türkiyədə deyirsiniz, tərifləyirsiniz. Türkiyədə o səviyyədə yoxdur. Ancaq biz ondan nümunə götürməliyik. Amma görürük, o çalışır. Biz də gəlir təşkil eləməyə, bizə heç imkan vermir. Ona görə ki, qadınlar yaratmalıdır. Həqiqətən, bayaqlar gözəl deyirlər ki, qadınlarla işlənilməlidir. Həqiqətən belədir. Gedirsən birinə deyirsən, bir qadın nümayəndən olmalıdır. Nümayəndə gedib qadına deməlidir. Acı üzr istəyirəm, acı evin pəncərəsindən, balkondan zibilin atılmasınadır. Əgər orada bir qadın onu deyəndə, kişi deyəndə, deyirə bunu nə işinə, nə işinə qalır. Bizdə müəyyən qədərlər yığışılıb bu. Bu 4-cü mikrorayonda, deyirəm ki, 4-cü mikrorayon götürəndə Sumqayıt şəhərində bu hərbi komissarlıqdır, bu muzeydir, deyirəm bütün bağçalardır, bütün böyük sahələr burada yerləşdirilir. Amma burada yerləşdirilən şəraitlər var ki, baxanda. Burada deyirəm ki, kənd şəraitləridir. Bizdə 14 nömrəli məktəbdir. Müəllimin məktəb direktorunun yanında olmuşam, stadion var böyük. İndi məhəllənin ərazisindədir. Bunu düzəltmək deyir, vallahi məndə heç bir imkan yoxdur. Amma minlərlə ailə səhər-səhər durur orada idma edir. Gedəndə ayağına köçə bilişir. Arzu mənim də yanında olmuşam. İcra nümayəndəsi, burada iki sahili icra nümayəsindir. Dedim o məsələni kömək eləmək. Elə dedi, elə də qaldı. Alınmadı. Bir də adicə mən bir söz deyəcəm. Mən dərinliklə demirəm. Deyiləndə bu söhbətləri rahat tutmaq lazım deyil. Bütün problemlər bizim Azərbaycanda özümüzdə var. Biri dərdə məhkəməyə nə müraciət edir? Məhkəmə kimə baxır ki? Məhkəmə istəyir, deyir, gəlmişsən, üzr istəyirəm ayrılmağa, gəl, gəl, ayrılmışsən, git, gəl, xoş gəl. Deyim, vaxt da vermir, onu kimsə onu xahiş edir. Açıq söhbətdən belə danışanda, hər bir sistem belədir. Bunu kimsə gelib, layihəsi hazırdır, məhkəməyə verməklə düzələndir, verməyən vermir, istəyir. Onu ki, bizim qanımızda o var. İcra başçının, adicə bizim bu tədbirlərdə icra başçının nümayəndəri iştirak eləməlidir. Böyük tədbirimiz olub, Əbülfəz mənim böyük hesabatında iştirak eləməyi onlar istəmirlər. Açıq bunu bildirmək lazımdır. Böyük nəri, bax, ayrı söhbət demirəm. Bələdiyyənin özünə bir dənə yer alın, verin, özünə böyük bina açın. Görün, almaq mümkün olur mu? Çətindir.
Bunu deyim, faktı demək lazımdır. İndi kimisə, adi məsələn, mən getib nümayəndə üçün, məhlə nümayəndəsi sədir ki, bir şey deyirsən, deyir ki, ged işinə məşğul. Haqq belədir, tutulub budur. Ona görə bilmək lazımdır, əvvəlcədən hansı yerdəsə, kimisə tutub onu gətirib, onu qoyulmalıdır. Onlara bildirilməlidir, sonra bu işləri demək lazımdır. İşləmək istəyənlərimiz var, çalışırlar, üzr istəyirəm, çalışırlar, yaxşı. İşçilər də var, məhlədə, həyatda nəyəsə eləmək istəyirlər, ancaq alınmır heç bir şey. Adicə iki ildir, biz birinci Sumqayı şəhərində, bəlkə də bilərsiniz, dördüncü mikrorayonda 17 ayın həyətində birinci adicə xeyirşəl yeri hazırlanır. Olub da birinci orada olub. İndi onun sökülüb düzəldilməsinin hamısı kasıb adamlardır, imkan yoxdur. Haradasa yaralan, yaralıb gedib qrantla, filanla elətdirmək mümkündür onu. Amma bunu hansı tərəfə gedirsən, çətinliyə rast gəlirsin. Mümkün olmur. Çox sağ olun, mən bildirmək istəyirəm. Gəlir, çox deyilən fikirlər hamısı düzgün fikirlərdir. Valla onu qəbul etmək lazımdır. Bir prezidentimizin, onun ətrafında olanları demirəm, bir fərqi. Hansı qoyulanlar, qısa demək istəyirəm, küçələri, mərkəzi küçələr düzəldilir şəxsi o mülkiyyəti olan adamların hesabına. O həyətlərdəki olanlar darbadan, elə bilsən, kənddə olan şəraitdən pisdir. Hər bir tərəfə baxmaq olmalıdır. Məhlə, nümunəvi məhlədir, dördüncü mikrofonda da yaralısın, dər? Oldu. Sağ olun. Çox sağ olun. Əvvələ bir daha bizi salamlayıram. Təsir olasın, biz mənim təqdirdə bağlı gələ bilmək, onu da salamlarına sək etdirirəm. Və çox sevinirəm ki, yenə də bizim görüşümüz Sumqayıqda üzdə olan fəal deməli insanlarla görüşümüzdür. Yəni biz, mən xahiş elədim, yəni bu qərək olarsa, mən qışqırmağa halım yoxdur və fikir okəndə deyiləm. Hörmətlə yanaşaq. Mən Rafael müəllimə, onun qurumuna bu layihəni üzə çıxardıb, yəni dərəcələrin qarşısına qoyan insanlara minnətlərimi bildirirəm. Arada biraz durğunluq var idi, elə bil ki, layihələri azalmışdır. Lakin son bir yarım ərzində bizim bələyəmiz bir neçə qayət ilə çox dəyərli layihələr həyata keçirilir. Və hesab edirəm ki, onların biri də bu layihədir və onun mən çox xahiş edirəm, nə Rafael müəllimin, nə Qaya müəllimin xətrinə dəymisin. Siz biraz terminologiya çox üstünü verdiniz. O tarix nədir kitabı ya da düşdü bu. Nə sadə demək lazım idi. Bu qanunun əhəmiyyəti çox böyükdür. Mən onu biraz sadələşdirdim. Yəni, Sumqayıq bölgəsi, bu sahədə mən onu tam məsuliyyətini gəlmələm. İlk adımlarını 2003-cü ildən atıb. Birinci və bir gündə onu qeyd edə bilərəm ki, ölkəmizdə ilk bələdiyyə olubdur ki, öz fəaliyyətini qeydlərlə başlayıb, öz fəaliyyətini məhəllə komitələrlə davam edibdir, onları yaranmasını da yardım göstəribdir və bu gündə onun bəhrəsini görür. Yəni, bu qanunun icrası ilə bağlı, belə deyək, bizim bələdiyyəmiz tam hazırdır və o qanun bizə daha çox imkanlar verəcək. Yəni, bundan sonra ictimai iştirakçılıq məsələsində Sumqayıq bələdiyyəsi təcrübəsi kifayət qədər çoxdur və potensiallı böyükdür. İndi ola bilsin, ayrı-ayrı məhəllə komitələri yaxud indi kütləvi informasiya vasitələri, nümayəndələri. Şimdi mən bir rəqəm demək istəyərdim. Yəni, 127 məhəllə komitəsi biz onu deyirik. İkinci ildə bizim məhəllə komitələrimiz 400-dən çox, yəni iri layihələr söhbət gedir, xırdaları sayılır. 400-dən çox layihələri keçiriblər, dəyəri 1 milyon yarım manata dək. Yəni bugün Respublikada heç bir bələdiyyənin o səviyyədə nicəsi yoxdur. Amma bizim məhəllə komitələrimiz belə bir, deməli, hələ mən yerimdirəm, xırdaları saymamışıq. Hələ iri layihələri biz toplamışıq. Biraz bu yaxınlarda yenə məlumatlar toplanacaq. Yəni, burada oturanlara ehtiyac yoxdur, bunlar vaxtında verir məlumatları, amma kifayət qədər orada da biz problemlər olur. Yığmaqda yəni problem ona ibarətdir ki, vaxtında bu məlumatı əldə etmək üçün. Mən çox sevinirəm o rəqəmi deməklə, yəni onu özü böyük bir göstəricidir. Milyon yarım, bir daha təkrar edirəm, Respublikada heç bir bələdiyyənin bu səbəbə ölkəsi yoxdur. Bunu bizim məhvi komitələrimiz əldə edib, nəal edib. Bu yaxınlarda aprel ayının 7-sindən 11-nə qədər Azərbaycan Respublikası Prezidenti yanında
Dövlət İdarəçilik Akademiyasında kurs var idi, öğrenciler içilir için. Mən həmin kursda da çıxış etmişəm, yəni təqdimatla. Bu dairələrin birindən, böyle bir təqdimdən deyirdi ki, bizim 16 məhəllə komitəmiz boyu yurtda, nə doğru, oturacağı boyu yurtda. Sonra bir dənə bizi yeriyə nasıl salıb, zirzəmidən suyu çıxardıb qurudu. Gördüm belə də çox böyük bir nailiyyət kimi. Bu axırda mən dedim ki, icazə verin, mən danışım, dedim, sizin əhalinizin sayı Sumqayıtdan biraz aşağıdır. Amma bizim 127 məhəllə komitəmiz var. Yəni bunun, bu da göstərici deyil, dedim, 400 də lazımdır, olmalıdır. Sadəcə olaraq biz onu idarə etməni fikirləşirik. Çünki məsələ tam açıq deyirəm ki, 127 məhəllə komitəsi bu gün Sumqayıtı həyat etmir, ağırdır. Məhəllə komitələri var ki, hərəsində 3-4 min adam yaşayır. O elə olmamalıdır. Sadəcə olaraq bugün onu idarə etməyə gücümüz çatmır. Yəni biz 127-nin ötəsinə gələmirik, qalmış 300. Siz 16-dan danışırsınız, özdə boyadan. Bunu elə çıxsın, bir nə bilim, sakininiz geçsin onu boyasın da bu nə işdir ki? Bizimkilər yatxanalar təmir edir, ateistlər tikir, məkənlər tikir, yollar sağlır. Kanalizasiya quraşdırır, qasqətləri çəkir. Ola bilsin, rayonların çoxsunda icra nümayəndələrini bu qədər iş görə bilmir. Yəni biz ona nail olmuşuq. Biz, yəni bizim məhəllə komitələrimiz. Bizim görüşümüzün əsas mahiyyəti nədən ibarətdir? Ayrı seçkilikdən yox. Söhbət əməkdaşlıqdan gedir. Burada bələdiyyə də var, məhəllə komitələri var, BHT var, beynəlxalq təşkilatları və İcra hakimiyyəti, biz mən indi başlamışım, qarşı-qarşıya qoyma. Gəlin biz onları qeydən biraz uzaqlaşaq. Ona görüyoruz ki, mən kimisə tərəfini saxlayıram. Biz, Qarın Bey dedi, biz Azərbaycan cədətində yaşayırıq, bu bizim problemlərimizdir. Biz qarşı qoymayla məsələnin həlgə bilməyəcəyik. Səbət əməkdaşlıqdan gelir. Sumqayıtın bu gündə nümunəvi Avropa Birliyində 19 layihəsi nümunə kimi orada deməli təbliğ olunur. O layihələrdən 17-si mən qeytələrdən yığmışam. Heç kim uzun ağlı versin, biləməsə xahiş edərim. Hərənin bir sahəsi var. O sahəni, o deməli, burundan başqa mücəllilərini dərin bilən yoxdur. Sadəcə olaraq bələdənin təşəbbüsü olmalıdır ki, çağırsın qeytəni, desin ki, gəl oturun, gəl mənlə üzvələyiz. De görüm, sən nə ilə nəfəsin? Nə sənin problemin? Layihələr belə doğur. Yoxsa mən durum tavana baxım, bir professor olur, misal üçün mən. O demək deyir ki, mən bu layihəmi doğa bilərəm. Layihəni yerdən verməliyəm. İştirakçılıq budur. Vətəndaş iştirakçılıq budur. Yəni ki, layihə mənim belə bir misal çəkdi, bu modellə bağlı. Ümumiyyətlə, idarə etmədə üç model vardır. Biri klasik. Klasik nə deməkdir? Yəni, bələdiyyə rəhbərliyi idarə etmədən danışırıq, konkret bələdiyyədir. Klasik belədir ki, bələdiyyə rəhbərliyi vətəndaşların fikrinə nəzər almadan qərarlar qəbul edir. Böyle bir model olur. Yani bunu önünü bilen klasifikasyon olmaqda təsnifatlaşdırılır. İkinci model, yani indiki belediye vatandaşların müraciətlerini, problemlerini nəzərə alaraq qərarlar qəbul edir. Üçüncü en müasiri post modelin deyirlər. Yani belediye öz qərarlarını qəbul edən zaman, onu subyektir, vatandaşlar qərarı qəbul edən zaman, qeyətlər, beynəlxalqında qlobalaşma gedir. Mənim xoşum gəlmir qlobalaşmadan, amma o demək deyil ki, o prosesin qabağını alacaq. Yəni, bu hamısı nəzərə alınır. Qeydələrdə buna qarşı işləməyə təşkilatlardır, burada var digər qurumlar və məhəllə komitələri. Yəni, bu artıq üçüncü model. Bak, üçüncü modeli işlətmək üçün o qanun lazımdır. O qanun olmasa, bu üçüncü model olmayacaq. Biz, bir də deyirəm, ola bilsin, soruşa bilərsiniz ki, 2003-dən başlamışsın. Bəli, bizim qanunlarımız, Xüsusilə bələdələrin statüsü haqqında qanun heç bir məhdudiyyət qoymur, amma yollarını göstərmir. Yəni o qanun onun üçün hesablanmamışdır. Bu indi təcrübədən ilə gələn qanundur və o çox lazımdır bizə. Və burada mən internet, yəni yaralı yerimiz, yəni Elaz müəllimin onun tadını görürəm, yəni ki, mən heç var tənqiddən çəkinmən deyiləm, demək lazımdanmış sözü. Bizim orada özümüzü kənara çəkməyəm. Kifayət qədər material qəlbəqmə, Yürək hanım orada bizim nümayəndələrində işləmişik. Bizim saytımızın yerləşməsində biraz bizdən asılı olmayan problem oldu. Artıq bütün material hazırdır, 2012-nin sabahları.
məhəllə komitələrinin mənim ilə gəlir ki, bu həftənin axırı gələn həftə artıq imkan olunca yerləşdirməyə. Hətta bütün məhəllə komitələri, bax, açıb görəcəksiniz ki, hansı məhəllə komitəsi, hansı işi yürüb, hansı həcmdə, neçə kvadrat metr olubdur, nə bilim, bahirindən, neçə maraqlıq. Bütün məlumatlar kompüterdə artıq hazırdır, saytda yerləşdirilməsi üçün. Amma indi gəlin belə aşağıda, Sumqayıt Bələdiyyəsinin belə bir saytın işlənməsinin imkanı var. Bu məsələni, məsələn, yenə biz qaldırdıq. İndi orada nümayələr var idi, indi onlar məsələsində qalxmalıdır məsələ. Biz ilə tutur, ilə tutmazsaqdır. Biz də qanun tələb edirik. Azərbaycanın 70%-ı, bələdələr 70%-ı, 1708 bələdələr, 17-si işləyir. 70%-ı imkanı yoxdur saytı yapmalı. Yəni saytın kifayət qədər dəyəri var da, yaxşı siz bilirsiniz. 1 milyon yarım əcəl bütçə olubsa, onun 1000 manat heçsinə də 1 milyon. Yox, bizim saytımız var. Mən kənd bələdələrindən danışıram, qəsəbə bələdələrindən danışıram. Yəni biz də orada iradiyyə təklif elədik. Yaxşı, bu qanunda onda nəzərdə tutulmalı idi ki, bir iki növbədə dövlət büdcəsində ayrı sətirlə vəsait ayrılmalı idi. Məqsəd yönü ki, bütün bələdələrin sayti yaradılsa. Bu kifayət qədər bilik, bacarıq, peşəkarlıq tələb edən bir tədbirdir. Mən öz rayonların qatırına dəymək məqsədi ilə demirəm, Sumqayıt budur, oradır, burada biz yarada bilirik. Amma daş kəsəni var, bunun Ömrəm Kimdəmirin kəndləri var, İsmailin dağları var. Onlar onu Bakıya gəlməlidir. Yəni, bu belə deyil. Xüsusi belə bir tədbirdir, ona görə burada problemlər var. Yəni, mən onu göstərmək istəyirəm ki, bələdələrimiz problem var. Mən danışsam, Solmaz xanım. Siz lap pısırlarsınız, mən danışsam bizim problemlərimizə. Amma yenə deyirəm, müsbət tərəfini biz bugün görürük. Bax, o əməkdaşlığın 14 ildir keçibdir. 14 ildir ondan qabaq kim kirəşərdir ki, belə söhbət ola bilər? Ki, Sumqayıtda o qədər mühərrət amtası ola bilər. Bugün belə mövzudə deməli müzakirələr gedirlər. Ağımıza gələrdim. Biz bu nəaliyyətimizdir, nəticəmizdir. 200 ildən danışdı. Biz bunu 14 ilə keçdik. Bugün Azərbaycanda, bəli, 10 il bundan qabaq biz deyirdik ki, bizim təcrübəmiz yoxdur, bu sahədə biliklərimiz zəifdir, reallıq idi, reallıq da idi məsələdir. Amma bugün bəzi hallarda deyəndə ki, bizim təcrübəmiz azdır, deyəmiyik, saxlayıq. Biz artıq təşkilatlanmanı keçdik. Artıq onun arxasında gizlənməyik. Bununla bilmirəm, yoruma istəmirəm, xanımla, mən sizə diqqət qarşılayacaq. Bununla bağlı keçən il Tiflisdə belə bir səhni oldu, onu danışmaq istəyirəm. Gürcüstanın əsasiyasının icraçı katibi, yaxşı münasibətimiz var. Bu çıxdı yenə təqdimatın 30%-ı başladı yenə Sovet hökumətini söyləyir. Biz deyəm, bugün mövcud Gürcüstanda mövcud olan problemlər, Sovetlərdən qalıbdır bu. Valla, dost olmaq belə də masa arxasında, amma bu artıq səsi tədbirdir. Belə birinci mənəlimi qaldırdım. Dedim ki, David, tardıq da, demiş. 20 il dedirəm Sovet tarlıq. Siz hələ onun pərdəsinin arxasında gizlənirsiniz. İndi bugün deyin, siz niyə nəbisiz ondur ki? Qarib də biz deyəcək ki, Sovetdən belə olur, belə qalır. Artıq özümüzə qiymət verməliyik. Qardı da Sovet oxtardı da belə də vurdu, belə də sürmürdü, bunu belə də təpilədik. Yəni, axtarmayaq, pərdə axtarmayaq, bəhəni axtarmayaq, artıq özümüz özümüzə irad bildirməliyik. Və mən sizə deyim ki, bizim müsbət tərəfimiz odur, mən xarici bələdələrin fəaliyyətindən çox əbirliyəm, çox olmuşam. Biz 14 ilə keçdiyimizi bəzi ölkələr 30-a keçirdik, 30 ilə keçirdik. Amma burada çox maraqlı, deməli, dünyada yanaşmalar var. Mən xanım görübdür Türkiyədə. Bilirsiniz, yəni atel tikibdir, restoran var bölgələrin. Mən öz mövqeyimi bildirirəm, eyni zamanda elm var, klasik modellər var. Bələdiyyə atelxana deyil. Bələdiyyə restoranxana deyil. Bələdiyyə idarə etmə orqanıdır. Bələdiyyə şəhər idarə etməlidir. Ona atel tikməlidir. Nə mağaz açmalıdır, nə restoran tikməlidir. O bələdənin işi deyil. İcra hikməti restoranı var. Var mı? Yarısını yəndir.
Yox, özür istəyirəm, mən deyirəm, mən deyəcəm sizə. Yəni, tələsməyin, pardon, mən sizi qoğasıyım. Yəni, bələdənin iqtisadi və sosial mükəmmə proqramı olmalıdır. Məsələn, bələdənin bugün Alman dil mərkəzi var. Amma biz məlumunu yenilmirik, biz o BD yaratmışıq. O BD-nin maliyyəşdirilmişi, qrant verilmişi, onun üçün maliyyəşdirilmiş qrantdır. Ki, bu sayədə bu işi sən gör. Şəkərli Dəvət Məktəbi, burada bir muzeyin işçilərindən yoxdur da, burada bir məktəb olan var. Həmin o məktəbin, belə deyəm, məzunudur. O Şəkərli Dəvət Məktəbidir. Biz səhiyyə məsələlərinə həll olmalı, məşğul olmalıyıq. Biz həkimlərdən nə var, başdan qıraq kömürlər. Yığdıq ki, kim bu işlə məşğul olmaz deyib, üç nəfər çıxdı baba. QYT-ni yarattı, biz köməkləyik. İlkin adımları, belə deyək, tanıtılmasında, onların maddi bazasının deməli yaradılmasında biz köməkləyik, biz onlar işləyik. Belə deyək, bu işi görməlidir. Amma sırf özü onunla məşğul olmalı, belədiyənin dərkiliyi olmalı. Bəli. Və restoran olmalıdır. Məsələn, Türkiyədə model necədir? Yoxsul, əslən, məhvur təbəqələr üçün onlar belə bir yeməkhanar. Sosial yeməkhanı təşkil edirlər. Bu çox gözəl, yaxşı tədbirdir və ona gələn də aparırlar. Seçim ona qadağı qoyurlar. Amma yəni demək istəyirəm ki, biz bunu deyəndə xaric edirəm, o bir tərəfini də deyək. Cəmal çoxsun belə başa düşür ki, bələdə malafən açmalıdır, bələdə xəstələn açmalıdır. Mən özüm aliyyələyəm. Yəni onu cəmal düşünür. Siz o biraz bizim sözümüzün bəsiləti var. Yəni cəmal onda belə başa düşür ki, bələdə elədir ki, təsərrüfat subyektləri yaratmalıdır. Elə deyil. Bələdə idarə etmə idarəsidir. Şəhəri, rayonu, mövcud ərazini idarə etmək üçün yaranmış bir orqandır. Türkiyədə fərqlidir, bizdə fərqlidir. Həmin sahibdə Almanya, Türkiyədə. Bizdə... Mübahisə olunmayacaq dərəcədir. Yox, bizdə belədir, də? Bu sualı veriblər. Bizim deməli, Azərbaycanda bələdiyələrin mövcud modeli Türkiyə biraz, Fransa əsas. Onun üzərində qurulur. İberiya modeli. Bəli. Bu biraz yığmadır, mikçə deyilər ingilisində. Yəni, həftə bəcəl, hə, bir-birə yığın. Amma belə ki, oradan yaxşı, buradan nəsə belə-belə şeylər. Mən sizə deyim ki, hüquqi bazamız. Azərbaycan bələdiyələrinin hüquqi bazası ən təkmil bazalarını bilir. Mənə inanırsınız, mən bilirəm ki, çox mənə inanla yanaşır. Mən sizə tam məsuliyyətimə deyirəm ki, çox normal bazadır. Bəli, bizim problemlərdə ondan ibarətdir ki, biz həmiş onu ibarət kimi, yaxud bir təklif kimi irəli sürürük ki, qanunların icrasıyla bağlı. Amma belə baxanda, yəni bizim bazamız çox güclüdür və ona görə mən yorulmuşsa da ondan bir iki məsələ orada biraz diyalog oldu. Bu uşaq, gənclər, o da lazımdır, o da lazımdır, qocası da lazımdır. Hamısı lazımdır. Yəni bələdiyə üçün nə gənclər birinci öndədir, nə qadınlar, nə qocalar, nə bələdiyə. Hamısı eyni olmalıdır. Amma xüsusilə o məsələ, məsələn bizim bir adım, bu şey var, etimat telefonu. Bu olayın çərçivəsində, bu Almanlarla yaratdığımız etimat telefonu, orada belə bir fikir irəli sürüldü. Belə bir, belə deyək, ta şuar altında, Solnars qanun yazındadır. Güclü uşaqlar, güclü valideynlər. Biz biraz ehtiyatla başladı o layihənin həyata keçirməyə. Analiz nə göstərir? Məsələn, dinamikanı baxanda dinamikaya. İllərlə statistika görəm, şəhərin pasportu deyil. Tərtib edənlərdən biri mənəm. Baxdım, gördüm ki, boşanma halları çox oldu. Özellikle birinci ildə, gənc yaramış ailənin birinci ildə faizi get-gedə çox alır. Onunla kim maraqlanmalıdır? Dövrət maraqlanmalıdır, belə maraqlanmalıdır. Qapalı bir soru keçirdik. Əksəriyyəti də özə belə bir şey çıxdı ki, biz cavanlar, yəni gənc ailəni quranda uşaqları normal vəziyyətlər hazırlamırıq. Gəlin gəlirək, qayqanaq da pişirə bilmir, köməyə də ötürə bilmir. Oğlan da öyə tərbiyə verilir ki, sən mütləq onu eləməlisən, bu ona söz, bu belə ailə dağıldı. Və belə bir layihəni biz başladıq. Niyə ehtiyatla fikirləşirdik ki, biraz bu, bilirsin necə, bu ailənin siridir, hə?
ola bilsin, heç yaxın durmasınlar. Artıqlamasınlar, heç biz gözləmirdik ki, mən ki, ən yaxşı halda deyirdim, bəlkə bir 20-30 ailə gələ. 300 ailəni biz 3 ayın zorunda görəyik. O qədər ailə gəldi okulçulara ki, çox maraqlı oldu. Yəni, artıq demək olar ki, biz elə bir ki, cəmiyyətin durumunun, bu vəziyyətin başa düşməmişdik. O nəbzini tuta bilməmişdik. Səndə də cəmiyyət bu şeydə artıq bir ən qabağa gedir. Biz elə bir ki, öz mentalitetimizə görə biraz yerdə qalmışdıq. Mən özümə tuturam elə. Amma əslində görüldü ki, bizim qadınlarımız, xüsusilə gənc ailələrdən çox fəaldılar. Bu layihəyə çox gözəl qoşuldular, yaxşı təlimlər keçdilər. Bugünə qədər də böyük-böyük sağlar deyirlər. İndi biz Almanlarla bu yaxınlarda yenə danışıqları davam etmişik ki, bunu artıq trenerlər var özümüzü, biraz onlardan dəstək alırıq və ondan sonra bir də davam edək. Biraz da fikirlər inkişaf edəcək, yəni fikirlər var, layihəni inkişaf etdirmək fikrimiz var. İndi o gələcəyin işidir. Maarifləndirmə ilə bağlı. Maarifləndirmə bilirsiniz nədir? Bu da paradoks məsələlərdən biridir. Biz bələdələrə irad tuturuq, mən qəbul edirəm bu iradı. Yəni, maarifləndirmədə bizim hələ işimiz, qabaqda o qədər işimiz var. Amma sevindirici o halıdır ki, bizim apardığımız bu sayədə işlərimizə artıq cəmiyyət qiymət verir. Onun özü elə maarifləndirmənin bir hissəsidir. Yəni, bu adamın, mən məsələn, maariflərimi elə biləcək tuta bilərim. Mənim maariflərimi bilər ki, Arif Məlimin funksiyaları bundan ibarətdir. Mən baxar, beni yerinə yetirdim. Yəni bu maarifləndirmənin göstəricisidir. Artıq bizə onu irad tuturlar. Bu biraz mübahisəli məsələdir. Mən iradə demirəm. Yəni formalar. Çünki kənddir, qəsəbədə hə. Sumqayıt kimi şəhərdir biraz. Avropada da problemdir, yəni 400 bin. Yəni, o monitorində İsveç prokuroru mənə sual verir. Siz büdcəni necə ictimai dinləməli keçirirsiniz? Dedim, olar mı bir dəfələr sualını verir, nə olur siz prokurorsuz? Dedim, sizin qanununuzu da mən okumuşam, sizdə də 10% yazılıb. Yəni siz 10% seçimlərdən müzakirlik verirsiniz. Sizə belə gəlmir ki, o formal bir şeydir. Dedin ya dedim, çok güzel oldu, gelin aşağı. 300 bin seçimimiz var. 300 bin ne kadar ediyor? Yani bin neferden icvası olmadı. 300 icvas, 500'den diğer, 600 icvas, ilde 365 gün var. Dersiniz ki, içtimai tanış olmalıdır, necə? O da sizden güzel bir yol. Neyi ne vereyim biz onda? Bütün ili kurmalıyız. Televizyon, biz de televizyon gelmeden açalım aşağıda, şimdi de televizyon bakalım. Ancak kendi. Sayı az. Yani hemen sayı 3000-4000, orada danışma rahattır. Ama şehirlerde bu büyük problem yaradır. Şimdi biz bunu elektron variant denen bir şey. 2500 nüskadan ibaret tiraj, güne kalıp tasdikler. Böyle tirajdı 2500. Ama sonra düşünün içine. Belediyeler öğrenmeli kandalarına bağlıyorlar. Bu işi görürüz ama biz hesap edeyiz. Bizim belediyemiz hesap edir ki, onlar da bu yani, tedbirler de bizim məqsədə çatma imkan yaradır. Biz tam çatabilmiyoruz məqsədə. Biz son illəri nələ kandalarını yığırıq da, indi bəzilərini burada təsdiq edənlər ki, yığırıq, bir haqqında məlumat veririk. Amma biz kimi yığırıq? Biz nələ kandalarının rəhbərlərinin varlığı. Yani biz gördüyümüz olan adamlar, 100 adamı, 200 adam. Biz bundan kifayət olmuyor. Bundan başqa, bunları təşkilatlar da var, qeyd eləmədik, qeyd edilmədik, bir keçirmək fikrindəyik. Yəni, qanunla bağlıyor, sözünüz ümumiyyə fikriniz ki, bizim ilə qayələrimiz nəzərdə tutur, bu sayədə bu işləri görməliyik. Bir də bahçe. O deyirlər ki, bahçe ilə məşğul olmalıyıq. İndi məşğul olmalıyıq, biz təşkil edilməliyik, yəni təşkil etməliyik, biz sonra bələdiyyəsi, bizim kimi təmiz yanmayan oturulur. Bunlar artıq bu layihənin içindədirlər, bu layihə həmin ərazidə icra olunur. Mən sizə bir neçə statistik rəqəm deyim ki, yəni nə Sumqayıtda bu böyük problemdir, Bakıda da problemdir. Deməli, Sumqayıt şəhərində indi hamı görübdür ki, çoxlu-çoxlu fərqli qaydada bahçalar yaranır. Yəni, biz deyirik, mən kimsə pul qazanır, kimsə kondisiya qazanır. O var, sözsüz. O harbi nəmələ gəlir? Deməli, boşluqlarında bazar. Azərbaycan oxu olmasa bu yaranmaz.
məsələ statistik rəqəmləri özümə desəm olamışam, məsələtim deyirəm. Sumqayıtda mövcud olan bağçalar, onların deməli davaməti yalnız 31% Sumqayıt uşaqlarını yerləşdirmək edir. Yerdə qaldı 69. Ona kim baxmalıdır? Məhəllə komitələri bələdiyyədir. Ona görə bələdiyyənin artıq belə bir layihəsi yetişməkdədir ki, bir neçə bağçanı biz belə təşkil edək. Çünki artıq anlayan bəllidir ki, bağça yolu keçmiş uşaq daha çox inkişaf edir, daha çox deməli cəmiyyətə daha tez qovuşur. Bunun hamısı bilirsiniz, görürsünüz. Yəni bu problem, problemdən qıraqda qalmaq olmaz. Başımızı ağrıtdım, bir dənə də misal axırda deyim, çoxdur. Mənim də eləyimdə olub da, mən dedim, istəyirəm ki, paradoksdan daşıması deyirəm, biz seçkilərdən danışdıq da, yəni seçkilərə gedirik. Mən hamız, cəmiyyətdə hamız deyirik ki, bələdələr işləmir, ya da belə bir imiş yaranır da. İkiniz öyle biz de bulansırız, bakarız da, bakarız da, bakarız çoxdur. Mən bunu müsbət hal kimi qəbul edirəm, artıq cəmiyyət məni bələdələr üzrünləri. Tələbkarlılıq artıqdır. Mən onu müsbət qəbul edirəm. İkinci, sonra deyirik ki, belə deyirsən, iş görmür, nəsə orada seçilənlər də pek bir iş görmür. Var bir ağlıq da var. Bir ağlıq var, onunla kaçma olmaz, işləyən də var. Hərdən birdən hesabınız olsun, onları da azıq çəkənlər. Elə deyirsiniz ki, ancaq işləməyənlər var, gənclərdən tam lazım. Amma paradoks nədədir? Dekabr ayında seçki olacaq, amma deyir ki, belə deyir ki, nədir, səvayəti yoxdur, heç nədir yoxdur. Yanvar ayından artıq bağlarda qapalı yığıncaqlar başlayır. Ki, namizədliyi yerə sürücələr, yerə sürücələr, məsləhətləşmələr gedir, qrup başmalar gedir. Sual verirəm ki, onlara, bir ki, nəfərə, yaxşı, belə deyir ki, nə yoxsun, səvayəti yoxsun. Siz xeyr olaya nə yoxsunuz, ona namizət hazırlayırsınız. Paradoksun biri bu. Çünki bilirsiniz nədən ibarətdir? Onu biz belədələr deyə bilərik ki, səlahiyyətdən danışırıq. Bunu da deyim, mən yekunlaşdırıram. Bu gün hüquqşünasımız oturur burada. Qanunu açın, maranız varsa gəlin. Bizim belədələrin statüsü haqqında, qanunda belədələr kifayət edir səlahiyyətdir. Sualı başqa cürə qoymaq lazım. O səlahiyyətlərdən biz necə istifadə edirik? Biz nə istəyirik? Biz istəyirik ki, səlahiyyət gətsinlər, elə bir iki qabağımıza qoysunlar kebab qabı kimi. Elə deyil axı. Bu, orada öz, yəni qanunda belə deyək də, indi öz incəlikləri var, amma səlahiyyət kifayət qədər genişdir. İdarə etmədə bələdənin bu sahələrdə deməli səlahiyyəti genişdir, amma burada ikinci paradoks nədən ibarətdir. Biz deyirik ki, vəsait azdır. Bələdələrin büdcələrinə daxil olan vəsaitin miqdarı azdır. Bəli, o bələdələrin günahıdır. Çünki əksəriyyəti torpaq alınan girişdi, alqı satqıya girişdi, boğazımız belə deyətlər artıq qanaxma verirdi, qışqırırdı ki, dayandırın o prosesi. Rayonlarda, kəndlərdə bələdələr torpağı satandan sonra gələn növbəti bələdə nə edəcək? Neyəcək? Görəcək ki, torpaqlar gəlibdi, bu qalıb boş yerdə. Nədir bu dolanmalıdır, nədir bu iş görməlidir? Yəni, dünya təcrübəsi, yəni, belə deyək, bu sahədə inkişaf etmiş ölkələrin təcrübəsi var. Yəni, orada belə məhdudlaşma var orada, torpağın satılmasına bağlı. Və ən yaxşı, mən indi Türkiyəyə gətirirəm misalı, Səlahiyyət Davası konferansına gedəndə, fasilə vaxtı kifayət qədər iri bələdə sədirləri, başqanları çay içən zamanı baxdılar ki, babam sizin kafanız xaramdır. Neyim siz səlahiyyət? Səlahiyyət məsuliyyət deməkdir. Bunu da bir görür. Ne başınıza alacaqsınız? Görürsünüz, o yanaşma da var. Biz deyirik ki, səlahiyyət çatır, onlar bir səlahiyyətə neyimizdir. Ona görə bu idarə etmələr maraqlı məqamlar çoxdur. Biz onları öyrənirik və davam edəcəyik. Mən bir məlumat verim sizə ki, bu il artıq aprel ayının birindən Sumqayıt şəhərində, onun ərazisində, Sumqayıt bələdiyyəsi ərazisində məhəllə komitələrində seçki kampaniyası başlayır. İndi mənə dünən deyilənə görə 21 ildə 23 məhəllə komitəsində artıq
İnsanlar seçki kampanyası baş tutdu. İndi bu həftə davam edir, olacaq. Mən indi özüm də qoşulacaq, çünki biraz dediyim kimi akademiyada oldum, biraz çatıra bilmirdim. Çünki bu kampanya kifayət qədər maraqlıdır, çox canlı kampanyadır. Mənim o kampanyada müşəpoşum gəlir, müsəddi olmaq mənim üçün çox vacibdir. Və mən bu kampanya zamanı sizə böyük uğurlar arz edirəm. Və ümid varam ki, sizi yenidən sizə cəmaat etimad göstərəcək. Və sizlə bir yerdə biz böyük layihələrə həyata keçirəcəyik. Durmağın bir vasitəsi də sosial şəbəkələrdir və bu günləri çox aktivdir sosial şəbəkələrimiz. Ona görə biz tədbirimizin nəticəsi olaraq bunu görmək istəyərdik. İkincisi, ictimai iştirakçılıq haqqında qanun. Bildiyiniz kimi, Azərbaycan Respublikası Prezidentinin fərmanına uyğun olaraq 1 iyundan ictimai iştirakçılıq haqqında qanun qüvvəyə minir və tətbiq olunmalıdır. Yəni, bu artıq geriyə yol yoxdur, bu fərman var və deməli, bu qanun qəbul icra olunmalıdır. Ona görə də həm burada iştirak edən qeyri-hökumət təşkilatlarından, həm məhəllə komitələrindən bu məsələləri bələdiyə ilə müzakirə eləməyi xahiş edirik ki, müzakirə edin ki, yəni artıq qanun qüvvəyə minəndə o da fəaliyyətə başlaya bilsin. Üçüncüsü, bircə layihələr üçün təşəbbüslər məsələsinə diqqət edin. Və kimin bircə, bələdiyə ilə bircə layihə həyata keçirmək üçün təşəbbüsü olarsa, biz də öz tərəfimizdən dəstək verərik, o müzakirələrdə iştirak edərik, təkliflərimizi, fikirlərimizi deyərik, bunu nəzərə almalıdır, xahiş edirik. Bir də ki, dediyimiz kimi, yəni o biraz ismən hələnin bir istiqamətdən yanaşdığı bələdiyə müəssisələri məsələsi, bələdiyə müəssisələri ilə bağlı olan təklifləri biz də yenə deyirəm, dəstəkləməyə, yəni təbii ki, bizim günə donor döyülüyünə bizim o imkanlarımız yoxdur. Amma ən azı haradasa müzakirə etməklə bağlı biz də öz tərəfimizdən yəni, təşəbbüs edə bilərik ki, biz bunu müzakirə edirik. Və tədbirimizin bu baxımdan hesab edirik ki, əhəmiyyətli oldu və bir daha həm bələdiyələrə, həm məhəllə komitələrinə, həm qeyri-hökumət təşkilatlarına, həm media kapitanlarına təşəkkürümüzü bildiririk ki, bizim tədbirimizi dəstəklədilər, iştirak elədilər. Çox sağ olun, hər birinizə bir daha təşəkkürlər.